Alo deməyiniz kifayətdir. Lalə Azərtaş yanınızdadır. Onu bağışlamaq olar mı? Bu bir ailə faciəsidir. Dedim ki, aydın olmadı ki sənə. Erkən nikahın növbəti qurbanı. Yüzlərlə, minlərlə toy tarixləri təxirə düşdü az yaşlılar üçün. Nişan geri qayıtdı. Bu balalarımızı xilas edərik. Onlar bizim sabahımız, gələcəyimizdir. Deyilən bütün sözlər bu dairədə həyata keçirilir. Çox xahiş edirəm, yaxınlaşasız bura. Cavid itən günü. Nə görmüsən, kimə nə demisən? Mən aldım! Nəsil dairəsi tapar. Tapdıq sənin qızını. Tapdıq! Təbrik edirəm! Əfsanəni axtarıb tapdıq. Axtarış genişləndirilir. Öz mini avtomobilinlə heç vaxt bu kəndi tərk eləmir. Sən ölüb, yedin içələrdən. Yalan dedi, Dormut. Mahir, bugünə qədər mənə yalan danışmıqam. Bəli. Şəhid anasının üzü güldü. Mənim üçün ən böyük xoşbəxtlik budur. Mənim simam həyatı boyu dəyişməyəcək deyə təsir dairəsinin məqsədi heç vaxt dəyişməyəcək. Sara ilə bağlı göndərilən fotonun izinə düşdük. Möcüzədir, 39 il sonra. 39 ildən sonra qızını axtaran anıya hansı xəbər veriləcək? Yox, o adamdırsa, o zaman birinci gün onu hamı görə biləcək. Və beləliklə, Əzət, diqqətin monitora. Fotodakı şəxs onun illərdə axtardığı qızıdır mı? Birazdan. İllərdir gizli qalan sir, arzu keçmişi ilə bağlı nəyi gizlədir? Özdə dəhşətli sirdir, mən sizə bunu deyim, 36 ilin sirridir. Lalə Azərtaş 36 ilin sirrini açacaq. Və mən bu sirri artıq açıqlamaq qərarına gəlmişəm. Birazdan. Amma bəzi insanlar öz çirkin əməllərindən heç cür əl çəkmirlər. Oxuyub polis olmaq istəyirdi. Ailəsi məcburi nişanladı. Sənlə istəməyə evlənib, bədbəxt olmaq istəmirəm. Mən təhsil almaq istəyirəm. Evi tərk eləyən qızla bağlı xəbərimiz olacaq. Sənə verəcək xəbərim var. Dedilər ki, qız nə oxumaq nə? Qız nə oxumaq nə? Allah, biz harada qalmış? 18 yaşlı qız son qərarını verdi. Sosial Xidmətlər Agentliyindən zəng gəlmişdi. Əməkdaşları göndərirlər. Xəyalə, mən sahil olmamışdım. Xəyalə, mən sahil olmamışdım. Niyə belə söhüq olmuşsunuz? Sizin yerinizi həmişə dar eləyirdim. İndi bundan sonra yeriniz rahat olar mənim. Sizin gizli məqamlarınız ola bilər, sirləriniz ola bilər. Xəyalə sığınacağı seçdi, yoxsa ata-anasını. İndi bir xəbər deyil. Birazdan. We'll be right back.
Tünzalə xanım, çox təşəkkür edirəm bu gözəl gül dəstələri üçün. Gecikmə səbəbim, bir neçə dəqiqə gec daxil oldum studiyaya, gələn bir hədiyə idi. Əslində, o hədiyə ilə birlikdə studiyaya gələcəkdim mən. Amma mənə həqiqətən çox təsir elədi. İndi o qutunu gətirəcəm gətirməyinə studiyaya. Və insan düşüncəsi, insan yanaşması, insan ürəyi qarşısında təəccübümü gizlədə bilmədim. Və mən sual versəm ki, kim nə düşünür, bu qutunun içində nə var, sizcə bu qutu kimə gəlib? Biz bir çox məsələlər, bir çox əşyalar, bir çox hədiyələr, hətta evə, maşına, bilmirəm, bir parça çörəyə qədər düşünə bilərik, amma düşünmərik ki, kimsə bu qutunun içinə bu hədiyəni qoyub bu studiyaya göndərib. Bir qədər sonra həmən o hədiyəni öz sahibinə təqdim edəcəm. Təbii ki, burada Əzətlə Arzunu görürük. İkisindən birinə gəlmiş hədiyədir. Təqdim edəcəm. Amma indi bizim üçün ən... Hüseynə. Çünki hamımızın gözümüz Hüseyindədir. Mən bir söz deyim, Şəfiqə xan. Siz yanılmadınız. Amma o hədiyə ilə bağlı deyil. Ümumilikdə yanılmadınız. Çünki mən dünən Gəncədə idim həkimlərimizlə birlikdə və patient qəbulu həyata keçirirdik. Heç ağlıma gəlməzdi ki, patientlərdən birinin valideyni bunu gətirər və deyər ki, Hüseynə hədiyə et. Öz balası sağlamlığından əziyyət çəkirdi. Amma balasını həkimə gətirə-gətirə Hüseyni unutmamışdı. Mən də söz verdim ki, aparacam onu Hüseynə təqdim edəcəm. Sən sağ ol, Hüseyn, gülə-gülə geyin inşallah. Sadəcə mənə həqiqətən də çox xoşdur həm də insanlarımızın bu qədər düşüncəli olması, insanlarımızın bu qədər həssas yanaşması. Ona görə Şəfqə xan bu baxımdan doğru dedi. Bəli, Hüseynə hədiyəmiz vardı, amma digər hədiyəmiz... Hüseynə aid deyil. Ona görə mən Hüseynin adını çəkmədim. Dedim ki, ya Əzət, ya Arzuya aiddir. Gün o gün olsun, bəylik kostyumun yeyinsin. İlahi amin. İlahi amin. Və mən o qutunu niyə gətirmədim içəri? Çünki gətirsəm, onunla başlamaq məcburiyyətindəydim. İndi əməkdaşlarımız gətirəcəklər. Mən başqa bir məsələ ilə bağlı mövzunu başlamaq istəyirəm. Xatırlayırsınız, deyilmi, ötən həftənin son günü. Ağcabədidən qaçıb gələn bir qızımız və qızımız oxumaq istəyirdi, qızımız polis olmaq istəyirdi, qızımız ona görə evdən qaçmışdı, gəlib bizə sığınmışdı, valideynləri zəng etdi burada, nə qədər xaiş etdilər, nə qədər yalvardılar, geri döndü, amma uşaq heç bir halda öz soyuqluğunu pozmurdu və biz efir bitər-bitməz, Təbii ki, sosial xidmətlərdən gəldilər dedik, polisdən gəldilər dedik, birlikdə bir araya gəldik. Nə nəzərdə tutursunuz, nə düşünürsünüz, nəticə nə ola bilər? Mən onun yerinə olsaydım, elə heç mənə əgər zorla ailə qurmağa vadar eləyirsə və yaxud oxumağa qoymurlarsa getməzdim o evə. Getməzdim, bu sizin şəxsi fikrinizdir. Bugün çox gözəl görünürsünüz, bunu da deyim sizə. Mən 5-ci gün efirə baxdım, orada mənim diqqətimi çəkən xanımın, o qızın yeniyetmənin danışıqları oldu. Bəzi danışıqları mənə biraz yanlış gəldi. Yeniyetmə qızı? Bəli, xəyalənin adı olaraq elə deyək. Xəyalənin danışıqları, rəftarı, anası ilə söhbəti, nənəsi ilə danışıq və sonunda bir ifadə verdi. Dedi ki, həmən sizi aldatmışdım, mən tip... Bacısı olmaq istəmirdim, mən polis olmaq istəyirdim, amma polisli sənəti də Bakıdadır, orada deyil.
O mənim yəni ki, mən Bakıda yaşamaq istəyirəm fikrinə gəlib çıxmışdınız. Biz isə nə etdik? Biz qızımızı da götürdük, qalxdıq yuxarı. Çünki mənim üçün çox xoş idi ki, onun anası da, onun nənəsi də bizə zəng eləyib canlı yayıma qoşulanda ilk cümlələri bu oldu ki, qızımızın bəli, Lalə Zərtaşın, yəni təsir dairəsində olması Xəzərdə etibarlı yerdir və biz bu sahədə rahatıq. Deməli, ağıllı qızdır. Bəli. Ünvanı yaxşı bilir. Onlar o etibarı hardan gördülər? Gördülər ki, mən o qızın üzünü bağladım. Bəli. Mən o qızın adını demədim, şərtat seçdim onun üçün. Mən, belə deyim də, o qızı bir balam kimi qorumağa çalışdım. Hansı ki, rahat şəkildə, çünki 18 yaşının tamam olmasına bir neçə gün qalıb. Rahat çağırda, bəli, çıxara da bilərdim və s. və ilaxır. Ona görə ailə o etibarı, o güvənci bizə ifadə etdilər. Və biz də nə etdik sözün açığı? Qızla bir söhbət etdik. Mən qıza izah etdim. Dedim ki, xəyalə. Əslində, çox da gözəl qız idi. O gözəllik maskanın altında gizlənib. Dedim ki, xəyalə, sən bizə, sən dövlətə sığınmaqda doğru edirsən. Məsələn, bir yeniyetmə qız kimi, əgər evdən qaçmağa qərarlaşdırırsansə, sənə o geniş yeri dar ediblərsə, edə biləcəyən başqa hərəkətlər də var. Amma nə gözəl ki, sən bunu seçdin. Lalə xanım, evdən qaçmaq başqa şeydir. Bu adam artıq dözə bilməyib. O ərə getmək istəməyib və təhsil almaq istəyib. Düzdür, bizdə Azərbaycanda elə bir, deməli, yenə deyirəm, milli mənəvi dəyərlərimiz var. Bu qız qayıtmasaydı onun ailəsinə, onun, nə biləm, yaxınlarına pis olacaqdı. O, mümkün qədər qayıtmalı idi. Başa düşdünüz. Amma məsələ ondadır ki, o qaçmaq, mən ona qaçmaq kimi baxmıram. Qaçmaq o harınlamışlar var, uşaqlarını, ailəsini, ərini qoyur, gecə evdən qaçır, mən onlara qaçmaq kimi baxıram, buna yox. Lalə xanım, mənim isə diqqətim bilirsə nə çəkdi? O qızın özü sifariş verib taksi deyir, sifariş vermişəm deyir, planlı şəkildə evdən çıxmadır bu. Bu planlı şəkildə evdən çıxmadır. Yəni, 17 yaşında heç təhsil almayıb, ancaq onun səlahiyyəti balaca bacısına, qardaşına baxmaq olan qızın düşüncə və yolu... Mən sizə bir söz deyim. Niyə səlahiyyət ancaq ona çatmalıdır ki? Yox, ona çatmır demirəm. 17 yaşındakı bir qız... Niyə o ancaq o uşağa baxmalıdır ki? Onun dediyini deyirəm. Niyə məktəbə getməməlidir ki? Şəfiqə xanım, onun dediyi informasiya oydu ki, mənim 7-ci sinifdə... Onun o çox ağıllı qızdır. Mən gəldim hələ, deməli, bu verilişdən kənar, ondan oturduğum söhbət deyilədim. Onun gözünün düzükünə baxdım. Çox o, necə deyim, tərbiyəli. Elə ona görə deyirəm ki, əgər o ağıllı qızdırsa, əgər yaxşı uşaqdırsa, əgər ki, inşallah ki, elədir, mən əminəm ki, elədir. Amma bunu özün dediyi kimi məni məcbur verdilər, biraz mənə şübhəli gəlir. Evlərində məcburiyyət var. Mən bunu hardan hiss etdim? Efir bitən kimi Xəzər televiziyasının qabanda qalxan səsküydən. Ailə üzvləri. Deməli, evdə belə başa düşürəm ki, hökm sahibi kənardan uzanan əldir, əmidir. Əmi, sən öz evinə cavabdeh ola bilərsən. Sən onların evinə cavabdeh ola bilmərsən. Ümumiyyətlə, böyüklər istiqamət verə bilərlər. Kiminsə evini idarə edə bilməzlər. Və əmi gəlib burada hədə, qorxu, təhdid, qohumlar və s. Hətta bizim ünvanımıza, hətta təsəvvür edirsinizmi? Bizim ünvanımıza uşağı bura siz gətirmişsiniz kimi böhtan. Heç bizim xəbərimiz var idi ki, o qız bura gələdi. Əlbəttə yoxdur. Mən nə bilirəm ki, Ağcabədidə harada kim qalır, nə etmək istəyir, necə etmək istəyir. Adam anlamır ki, dediyi hər söz üçün məsuliyyət daşıyır və adam anlamır ki, onun hərbə zorbasından istənilən adam qaça bilər və adam tam əksinə anası kimi, nənəsi kimi təşəkkür etmir ki, nə yaxşı sizə gəldi. Bəli, bəli, nə yaxşı başqa yerə getmədi. Bəli, nə yaxşı sizə gəldi. Biz isə nə etdik? Biz bizliyimizdə qaldıq. Yaxşılığa yaxşılıq hər kişinin işidir, yamanlığa yaxşılıq nər kişinin işidir. Çalışdıq ki, nərliyə edək. Qızı qoyduq qabağımıza. Qızla söhbət etdim. Dedim, gözəl bala, mən səni anlayıram. Anlayıram. Sən doğru etmirsən, bura gəlmirsən. Çünki həmin an deyiləcək başqa bir söz yoxdur. Çılğın, beyni çılğın insan üçün. Sən düz etmirsən, balam. Əlbəttə, dövlət evi olmayan, istənilən adam üçün evdir.
Qolu qanad olmayan istənilən adam üçün qol qanaddır, bağrına basır, qucaqlayır. Sığınacaqlar sığınmağa yeri olmayan insanlar üçün vardır. Amma sənin isti bir yuvan var axı, sənin sığınacağın valideynlərin var axı. Biz tövsiyə edərdik. Bax demirsən, Lalə xala, sən axıra qədər yanımızda durursan deyə mən sənə gəlmişəm. Lalə xala sənə deyir ki, əgər çox ciddi problem yoxdursa, bax gözəl saçların boyalı, dırnaqların boyalı, deməli sənə ağır məhdudiyyətlər yoxdur bu evdə. Məncə, geri dönüb nişan qayıtsın, sən oxu, iltizam alınsın valideynlərdən, polis tərəfindən və sən geri dön. Bir daha narazılığın olarsa, tamam, gəl biz sığınacağa gedəcəyik. Məsləhətimizi verdik, o da dediyim ki, mağıllı uşağıdır, sonra polis əmilər gəldiyini görəcəksiniz. Mən ona təbii ki, uşağın dili ilə polis əmilər deyirəm. Daha sonra Dövlət Sosial Xidmətlər Agentliyinin iki əməkdaşı gəldi bizə və onlar da söhbət etdilər və xoşbəxtlikdən bizim yanaşmamız eyni idi. Həm uşağı qoruyurduq, həm də doğru yol göstərirdik. Və nəticə nə oldu, indi mən sizə göstərim, daha sonra biz yenə də davam edəcəyik ki, qızımız gedəndən sonra nələr oldu. Çünki proses biraz uzun çəkib, amma ilk öncə 5-ci gün bizim efir bitən kimi Xəzər TV-də nələr yaşandı? Və burada sizin gördüyünüz nədir? Biz onu, burada mən yeri gəlmişkən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə və Dövlət Sosial Xidmətlər Agentliyinə təşəkkür edirəm. Gəldilər, biz onu əmanət etdik onlara. Əmanət etdik. Digər tərəfdən Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinə təşəkkür edirik. Eynisi ilə polis gəldi, danışdırdı, ona öz hüquqlarını başa saldı. Və həmin an burada baş verən səsküyü ki, əmsi yaradırdı. Siz inanın, normal yaxınlaşsaydılar, normal rəftar eləsəydilər, biz onları dəvət edərdik. Uşaq da istəsə, öz yanında evinə qayıda bilərdi. Amma əminin etdiklərinə görə biz onu sığınacağa əmanət etdik. Amma uşaq indi hardadır? Çünki sığınacaqda deyil. Uşaq gedəndən sonra... Mən bu məqamda bir məlumatı izləyicilərin diqqətinə çatdırmaq istəyirəm. Bizim təsir dairəsinin qaynaq xətlərinə bir də sosial şəbəkə hesablarımız var. Bilirsiniz, Instagramdır, YouTube-dur, Facebook-dur. Bir çox məsələlərlə bağlı, oxşar və ya fərqli bizə müraciət edilir və biz də təbii ki, veriliş olaraq müraciət edənlərə çalışırıq ki, ən doğru istiqaməti verək. Digər tərəfdən konkret burada səhnədə ictimailəşdiririk, dairənin içində və lazımi tövsiyələri, yardımları etməyə çalışırıq. Hansı quruma müraciət etməlidirlər? Dövlət bu məsələdə sənin arxanda. Dövlət burada sənin hüquqlarını bərpa edir, haqqını bu cür verir deyə istiqamətləri veririk və bizə bilirsiniz ki, xüsusilə sosial istiqamətlərdə müraciət olunur və sırf sosial xidmətlərlə bağlı olan müraciətləri nəzərə alıb bir məqamı diqqətinizə çatdırmaq istəyirəm ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyi tərəfindən, hansı ki, dünən də bizim yanımızdaydılar, həssas kateqoriyadan olan şəxslərə müxtəlif sosial
sosial dəstək proqramları icra olunur. Agentliyin tabeliyində olan müəssisələrdə stasionar və yarım stasionar xidmətlər göstərilir və müraciət etmək istəyən şəxslər Sosial Xidmətlər Agentliyinin filiallarına və ya dost mərkəzlərinə müvafiq sənədlərlə yaxınlaşa bilərlər. Hər bir müəssisəyə qəbul üçün tələb olunan sənədlərin siyahısını isə siz Sosial Xidmətlər Agentliyinin baş hərfləri yazmaqla sha.gov.az saytında yerləşdirilib ətraflı məlumat əldə edib yaxınlaşa bilərsiniz. Və sonra bizim dediyimiz kimi fikirlərimiz ki, eyni idi, qızımızla danışıldı və qızımız düşünürəm ki, ən doğrusu budur. Evinə geri döndü. Bəli. Vallahi Allah. Qızımız evinə geri döndü. Amma yenə deyirəm, anasından da, atasından da yazılı iltizam alınıb. Bu çox önəmli idi, bu olundu. Söz verildi və valideynlərlə, belə deyim də, marifləndirici də söhbətlər aparılıb. Onun işləməsi üçün, onun çalışması üçün, ən azından peşə təhsili ilə məşğul olması üçün lazımi şərait yaradılacaq və könülsüz olan nişan qaytarılacaq. Düşünürəm ki, xəyalənin kiçik dünyasına işıq salıb daha geniş qapılara yol aça bildik. Bir mövzumuz da belə uğurla. Həqiqətən də bu əsl uğurla nəticələnən, çünki başqa cür də ola bilərdi və nə olacağını bilməyə bilərdik. Siz öhdəvizə düşən işi layiqincə yerinə yetirdiniz, bundan sonra isə onun ailəsindədir top. Bəli. Çünki birbaşa olaraq mən düşünürəm ki, məsuliyyət atasının üzərindədir. Çünki qız övladıdır. Biz siz yeniyetmələrdə belə bir davranış var Lalə xanım. Onlar ani qərarlar verməyi çox sevirlər. Və bundan da bəzi ailələr sui-istifadə edirlər. Məsələn, bu tipli ailələr. Qız övladları 17-18 yaşında elə düşündülər ki, ailə həyatı gələn xonçadan ibarətdir, gələn alınmış hansısa bir əşyadan ibarətdir və sonra qərarları... Və sizin dediyiniz qərarda olan tipik ailələr bu durumda əslində qızı incitməlidirlər. Eynən. Geri dönən kimi. Hara qaçmışdın, niyə qaçmışdın, bəli, üstünə cuma, sən bir də bunu etsən və s. və ilaxır, hansı ki bilmirlər ki, o sirkələdikləri barmaqla bir gün göz yaşlarını silib quruda bilməzlər. Sabahki addım daha faciəvi ola bilər, sabahki addım daha cınacaqlı ola bilər və sabahki addım geri dönülməyə yolu olmayan addım ola bilər. Ona görə indi... O gün bizə zəng edib, nənə qurban, geri qayıt deyən nənənin böyüklüyü olmalıdır. Nənə evə daxil olmalıdır. Az öncə dediyim kimi istiqamət verməlidir. Uşağa dəyməyin, toxunmayın, bir səhvdir etmiş, bir daş altda, bir daş üstdə. Artıq əzizliyə-əzizliyə istədiklərini yerinə yetirə-yetirə o sevgi münasibətlərini bərpa etmək lazım. Amma bu adil ailələrin işidir. Edəcəklərmi, etməyəcəklərmi, biz boynumuza düşəni etdik, yaradan görür bilir. Sağ olsun, bəli, təhsil dairəsi. Sonradan əlaqə saxladınız, yoxsa yox? İnşallah sağ olsun valideynlərdə deyərik. Sonradan əlaqə saxladınız, yoxsa yox? Sonradan bizimlə, qızın şəxsən özü ilə danışdıq və qız dedi ki, hər şey qaydasındadır. Şükür, tək ki, qaydasında olsun. Və dedi ki, qız dedi ki, əsas biz iltizam yazılmasını da oradan bildik. Qız dedi ki, əsas odur ki, atam-anam yazılı şəkildə iltizam verdilər və mənə heç nə etməyəcəklər söz verdilər. Bu dəqiqə evdəyəm, hər şey qaydasındadır. Mən də dedim ki, bala, təki həmişə hər şey qaydasında olsun. Bizim də istədiyimiz budur. Və salam, bir mövzumuzu da beləcə yekunlaşdırmış oluruq. Mən artıq istəyirəm az öncə dediyim qutu məsələsini, çünki bu barədə məlumat verdim. Az öncə dediyim qutu məsələsini ekrana gətirim və bu qutunun içində nə var, kimə gəlib, bu barədə də açıqlamalarımızı verək. Və əzətə xəbərim olacaq. Bilirsiniz ki, həftənin 5-ci günü, cümə günü, mən ona bir foto göstərdim qızı ilə bağlı. Və əzət dedi ki, bu mənim qızım deyil. Onun qaşı bu cür idi, onun dodağı bu cür idi, onun burnu bu cür idi. Bir aylıq idi də, Lalə xanım. Necə? Deyirəm, onda bəlkə də bilməmkən, bir aylıq uşaq idi də. Sən sanki məni qabaqlamaq istədin. Mən istəyirdim, soruşum ki, sən onu nə görmüşdün ki? Nə də bildin ki, burnu o deyil, qaşı bu deyil, dodağı bu deyil. Axı, sən onu görməmsən, yoxsa sonradan görmüsən deyə xatırladım. Yox, görməmsən sonra. Bir aylığında görənəm.
Bir aylığında görmüşsən və 39 ildir də heç bir xəbərin yoxdur. Yox. Deyilmi? Amma gözəl qızı idi. Gözəl qızı idi, şübhəm yoxdur. Etaş, gətir. Dediyim, hədiyə bulsun. Başlarıma təşəkkür edib bu qutunu açacağım. Və yenə deyirəm, bu qutunun içindəki hədiyə məni sadəcə təəccübləndirib. Və məni təəccübləndirən hədiyənin nə mahiyyəti deyil, hədiyənin nədən olması deyil, hədiyənin dəyər vahidi deyil. Hədiyəni göndərənin dəyəridir. Yəqin ki, bir qədər sonra mən bunu açanda siz hamınız mənimlə eyni fikri bölüşəcəksiniz. Və mən bir daha gördüm ki, bir daha bildim ki, insanlar hər şeyə fikir verirlər. Hər şeyə. İstanbul İNES-ə təşəkkür edirik. Türkiyənin Uşaq Ortoped Akademiyasının həkimi Dosent Dr. Barış Görgün 0-18 yaş aralıqlı uşaq və yeniyetmələrin qəbulunu həyata keçirəcək. Pediatrik ortopediya, ortopedik travmalar, doğuşdan və ya sonradan qazalmış deformasiyalar, buç çanaq problemləri, diz oynağı problemləri, serebral iflic, boy uzatması və ayaq əyriliklərinin düzəldilməsi və daha çoxu ilə bağlı məhz bizim xüsusi sponsorumuz olan İstanbul İNES-də qəbullar həyata keçirilir. Siz İstanbul İNES-ə 7/24 müraciət edə bilərsiniz. Demək olar ki, bütün sahələr, bütün texnologiyalar, bütün peşəkar həkimlər məhz İstanbul İNES-də bir araya gəliblər. Narınc Psixologiya Mərkəzinə təşəkkür edirik və bir daha deyirəm. Narınc Psixologiya Mərkəzinin Yasamal filialı artıq fəaliyyətdədir. Müraciət üçün tələsin. Xırdalan filialı haqqında da elanımızı görürsünüz. 27 mart tarixində Narınc Rüstəmova Xırdalanda olacaq. Uzman klinik psixoloqumuz pasiyent qəbulunu həyata keçirəcək və autizm spektr pozuntusu, nitqində geriliyi, diqqət əksikliyi, aktivli davranış pozuntuları, yaddaş zəifliyi, kəkələmə, qorxu, həyəcan kimi problemi olan insanlar yaxınlaşa bilərlər. Artıq uşaqlar demədim, insanlar dedim, çünki burada yaş məhdudiyyəti yoxdur. Leyla Medical Center-a təşəkkür edirik. Burada isə söhbət sırf uşaqlarımızdan gedir. 0-18 yaş aralıqlı balalarımız üçün, onların sağlamlıqları üçün siz müraciət edə bilərsiniz. Bizim Leyla Medical Center-a burada Qafqazın ilk ana uşaq mərkəzi olan 25 illik təcrübəyə malik özdə Leyla Medical Center-ın pediatriyanın Anatologiya şöbəsi peşəkar həkimlər və peşəkar komanda tərəfindən 7/24 fəaliyyət göstərir. Reanimasiyası, bütün sahələrdə olan doktorlarımız, evdə xidmət, transport küvez xidməti və bütün bunlar haqqında Ulduz 0101-dən ətraflı məlumat əldə edə bilərsiniz. Günay Əliyevaya təşəkkür edirik. Gözlənilən canlı yayım əməliyyatı baş tutdu, uğurla baş tutdu. Həkimimi təbrik edirəm və gözlə bağlı problemləri də kiminsə varsa 050-850-8500-a zəng edib Günay xanımın müayinə, müalicə və cərrahi əməliyyatları yararlana bilərlər deyirəm. Kamil Cəfərova, minnətdaram. Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universiteti Qulaq-Burun-Boğaz Kafedrasının məzunu Türkiyədə ixtisaslaşan və dəfələrlə Türkiyədə məruzəçi qismində çıxışlar edən Lor Estetik Cərrah Tibb Elmləri üzrə fəlsəfə doktoru Kamil Cəfərov rinoplastika və təkrar rinoplastika əməliyyatlarını həyata keçirir. Yeganənin də burnunu əməliyyat edib, mükəmməl bir burun alınıb. İnşallah gələn günlərdə onu təqdim edəcəm. Xoruldamanın aradan qaldırması, tənəffüs yollarından qida borusundan yad cisimlərin çıxarılmasını da ona
əməliyyat edə bil, əmanət edə bilərsiniz. 057-704-04-04-04-də zəng eləməklə əlaqə saxlaya bilərsiniz. Slavyanka'ya təşəkkür edirik. Slavyanka bizim süfrələrimizi bəzir. Sadəcə suyu ilə deyil, təbii bulaq suyu ilə deyil, həm də limalatları ilə. Odur ki, xoş günlərdə süfrələrinizi elə Slavyanka ilə bəziyin deyirik. Təşəkkür edirəm bütün dostlarımıza və bizim Leyla Zülfüqarova ilə bağlı. Dostlar, hazırdır mı bizim aksiya məlumatlarımız, yeni aksiya məlumatlarımız? Tamam, o zaman təqdim edərik indi onları. Mən sənə Əzət bir xəbər demək istəyirəm. Fotonu gördün. Studiyadakı insanlar yenə həmən fotonu görə bilərlər. Mən yaxşı ki, o gün ümumi yayımlamadım bu fotonu. Sən demə, fotonu yayımladığım qız belə bizim efiri izləyirmiş. Və onun ağlından belə keçməyib ki, biz ondan danışırıq. Biz onunla maraqlanırıq. Baxın. Və bir söz dedi. Hə. Əzət, o qədər toxundu ki mənə. Nə deyir? Deyəcəm indi nə deyir. Bir daha fotonu ekrana gətirin. Mən istəyirəm ekspertlərimiz bir daha baxsın. Oxşayır, oxşayır. Yaxından. Bax, qaşlarıdır, gözləridir. Nə olaydı, tapılır, mənim olaydı. Baxışıdır, onun kimi baxır. Tapılmağına tapılır, elə mənim olaydı. Nə olaydı deyir, mənim uşağım olaydı da elə. Heç anla ki, bir... Ana hiss eləyir, amma sən heç nə hiss eləmirsən. Əzət indi deyir ki, doğrudan burnu başı mənə oxşuyur. Oxşuyur da elə burun hissəsi. Hə, gözləri. Sənə bənziyir. Bax, yanaşı qoymuşuq. Görürsən? Mən yaşlanmışam, o cavan uşaqdır. Yəni, onun cavanlığına bənziyir, sən də onun qocalığına bənziyirsən. Valla oxşuyur. Oxşuyur, əlbəttə. Oxşamasa demərik ki, oxşuyur. Ay, tövbə. İçirən yox, tövbə hindi oxşatım, ay, Lalə xanım. Eləmi? Quran and olsun. Bırını başı belə-belə. İndi biraz o şəkildə çox irəli düşübdür. O narmanla belə görəsən, o cəhə böyük tapılıq var. Oxşamaq ayrı qalsın, sənin içində nəsə bir şey qaynamaq. Bırını başı belə mənə şirin gəlir. Şəfiqə xanım, ötən gün dedim ki, ilk, məsələn, o qapıya gedənə qədər ilk Əzətin duyğuları və davranışı mənə hər şey deyəcək. Çünki ana olan bəndə çox soyuq olur. Mən əminəm ki, monitora qaçmalıydı. Qaçmalıydı. Yəni, onu monitordan qucaqlamalıydı, öpməliydi, qoxlamalıydı. Lalə xanım, bilmirəm axı. Deyirəm, özgə balası olar. Hələ bilmir. Yox, mən sadəcə səndən hissini soruşurdum. Bilməməyi biz də bilmirdik o gün. Biz onu bugün bilirik. Sənə qurban olum, Lalə xanım. Siz bilsəz, mikrofon verin izləyiciyə. Siz bilsəz, bu qadın bugün bura yol gələndə nə vəziyyətə düşüb? Gücünən gəldim, skoraya çatdım. Siz təsəvvür edin, yol avtobusla, maşınla, yəni, adam yaxınlaşıb bura və yolda qəfil halı çönüb və avtobus sürücüsünə təşəkkür edirəm, dərhal təcili yardıma çatdırıb Əzəti. Əzətə orada, yəni, deyilən qədər də, soyuq deyil. Yəni, insan budur da. İnsan var, sevgisini bildirə bilir. İnsan var, sevgi... Deyək ki, həyəcanlandı şəkili gördü. Nə görürük, onu deyirik də biz. Həm də bir insana təklikdən betər nə var ki? Lalə xan, o duyğu yoxdur, Lalə xan. Duyğu ki var, hər şey satın almaq olur, amma o duyğunu satın ala bilmirsən. Mən Əzət anaya qınamıram, bir ay yanında qalan övladdır. Yəni, biz sosial varlığıq da, biz gərək övladımızı qucağımıza alaq, onun istiliyini, o insanın bu istiliyi biz heç yerdən alaq. Yaxşı, 9 ay bətində böyütmək, dünyaya gətirmək. Lalə xanım, yaş var, baş var, həyatda çəkdikləri var, acıları var. Bunlar hamısı yığılmış bir şeylərdir. Nə olsun ki, yaş var, baş var. Bəlkə də tapsaq, gətirsək, burada olsa, qucaqlasa, istiliyini alsa, bu illərin həyəcanı deyək, qızım. İllərin məhəbbətidir ürəyində. O əgər gəzdirirsə ki, mən qızımı tapacam, onun üçün getmişəm təsir dairəsinə, indi o həddindən artıq ona oxşayan bir qız görəndə həyəcan...
Bax, mənim atam ölüb, düzdür. Allah ölənlər üzrə rəhmət eləsin. Küçə ilə gedirəm də, gedəndə birdən elə adama rast gəlirəm ki, atam oxşayır. Bir anlığa dayanıram, dəli oluram ki, atam sağ. Bu içdən gəlməlidir, içdən. Onu zorla səni çöp qoymaq olmaz. Dedim, Lala xanıma deyəcəm, mən bir dənə də səhv doktoruna görür kezər. Allah haqqı Lala xanım, hindi oxşadım, sən əməli görməmişdən. Ümumiyyətlə, insanların bəziləri çox soyuqqanlı olur. Buyurun, İpaşı. Bilirsiniz, mən ona deyəndə ki, uşaq evinə verilmə ehtimalı var Səhiyyə Nazirliyindən belə məlumat gördü. Yəni, evlatlığa verilmə ehtimalı var, sadəcə bunu mühafizə edirlər. O nə hala düşdü burada? Durdu, qucaqdı. Yəni, bu insan budur. O əslində yaşayır onu, yenə deyirəm, halbahal olur. Atası imkan verməyib o analıq hissini yaşa. Atam verdi, atam. Atası. Bizim sözümüz o vaxt işləmirdi, hindi baxma ilə. İç atamın yanında ağlaya da bilmədim, gidib xəlbət yuxarı köyə ağlayırdım. Mən düz deyir, siz müdafiə edirsiniz. Evlat itirmək tamam başqa şeydir. Və evladı da oxşatmaq tamam başqa şey. Allah haqqında oxşur kopya. Bu ata o qədər deyirlər ki, Şəfiqə oturanların üstünə gedir, nə bilim, nə belə elə. Düzü mən düz söz deməyimə də özümə şey eləyirəm ki, belə məsləhətə gəlmişəm, soruşum ki, ay Əzər, sənə bu sualı vermək olar, ya olmaz. De qurban olum, de. İcazə verirsən, sizə verim. De qurban olum, de. İcazə verirsən, sizə vermək. Aşıb o ekspert gəlir, fikrini deyir də. Siz olduğunuz kimi də, Şəfiqə xanım, qalın. Olduğunuz kimi də qalın. Niyəsini də deyim. Çünki adam doğru bildiyi yerə qədər gedir. Görəndə doğru budur. Özü də, yəni, hər kişinin də işi də öyle. Etiraf edirsən ki, bəli, mən bunu belə-belə bilirdim. Amma sən demə, beləymiş, mən deyiləm. Birini müdafiə edə bilərəm, amma sonda görsəm ki, yox, mən yanılmışam, üzrlü sayın deyərəm, yanılmışam. Əzət bugün bu şəkilə başqa cür baxdı. Yenə deyirəm, 39 il öncə bucağından atası hər iki körpəsini alıb uşaqlar evinə verib. Geri qaydanda isə uşaqlar körpələr evində olmayıblar. Deyiblər ki, aparıblar xəstəxanaya. Xəstəxanaya gedəndə isə iki uşaqdan birini qaytarıblar. Oğlanı, qız yoxdur deyiblər. Yoxdur, qız yoxdur, elə bə yoxdur. Və sonra ona verdikləri oğlan dünyasını dəyişir, oğlan uşağı. Və nəticə itibarilə bir qıza ümid qalır. Qızın da yerini, izini bilən yox. Təsir dairəsi indi axtarışa başlayıbdır bundan bağlı. Qurban olaram sənə hala. Təki tapılsın. Mən belə başa düşürəm ki, oğlan da baxımsızlıqdan dünyadır. Ay tövbə. Amma bir söz deyim. Biz tamam Əzətin üstünə gedə və s. Amma Ağa Hüseyni də yaddan çıxarmayaq. Atı olan bəndə də var. Gedib, özü üçün ikinci ailəsini qurub. Özü üçün yaşayır. Əsas anadır, evlada yanan əsas anadır. Yəni, bu atı olan bəndə həqiqətən mi daşdır? Evladı olur. Heç uşaq oldu, 2-2 yaşına yaxın uşaq oldu, onun hüzürünə də gəlmədi bizim. Uşaq ölüb, heç gəlib bir kəlmə də adam, heç olmasa ən azından deyər ki, mənim qanımdır da, mənim genimdir. Uşaq öldü də Şəfiqə müəllim gəlmədi. Ata qabağa düşməlidir, o zamanki qadınlar indiki qadınlar deyil, qapıdan bayır çöl tanımırlar. Öz həyat küçələrindən başqa küçə tanımırlar. İndi nə var ki, telefon əlimizdə dünya ölkələrini də piyada gəzirik xəritələrlə. O zaman bu zaman deyildi. Söhbə 85-ci ildən gedir. Məsələ Əzətə getməsin. Mən Əzəti demirəm. Elə insanlar var ki, cavanlığında öz həyatını yaşayır. Heç uşaq zat sahib eləmir. Qocalanda gər oturur orada. Deyir ki, mənim uşağımı tapın. Yenə deyirəm, məsələ buna getməsin. O qədər elə hallarına mən rastlaşmışam ki. Nə deyim? Dilim kəsir. Amma bu uşaq da nə yiyir, nə içir, harada qalır, necə yaşayır, xəstələnir, sağalır. Heç valideynlərin bəzənir. Amma bir məsələ də var. Düzdür, mən əslində istəyirəm, indi fikrimi açıqlayım. Sadəcə Əzət o gün çox soyuq yanaşmışdı bu fotoya. Allah haqq oxşur, indi bırına baxdım. İçindən dik düşmüş, indi böyrü sizə saldırlar şəkilən. Yox, olsun. Amma sən dedin ki, onun burnu xırdaydı. Xırdaydı burnu. Şəkildə böyüdür. Bir aylık uşağın burnunun balacalığı böyüdür. Mənə deyilə gəlir ki, Əzət o uşağı sonradan görüb. Yox, yox, Lalə xanım. Görməsə deməzdi, qaşı belə nazik. Balacı idi, körpə qındı, qara nəzik qaşları vardı, qara gilas kimi gözləri vardı, fındıq burnu vardı. Balacı üzü, adam var, tavardı, balacı sifətli uşağı idi.
Elə bak bir dəqiqə gözünə. Uşağı bir ay görürsən, gedirsən, iki aydan sonra gəlirsən ki, dəyişim, bu uşaq deyil. 39 il sonra sən onu nə bilərsən? Əzət xanım, ola bilər ki, buyur, tamaşaçının fikrini alım. İndi bəli, bir, buyur. Aha, sizdədir, eşidirəm. Deyin, eybi yox, qoy desin o da fikrini. Qaytarın, desin fikrini, denin. Tamaşaçı fikri önəmlidir. Lalə xanım, mən bir söz deyəcəyim. Deyirlər ki, heç də, belə deyək də, 39 yaşı var o qızın bu dəvə. 39 il bundan qabaq olan analar olub ki, 5 övladla, 4 övladla övladlarına sahib çıxıb. Bu ananın gəlib hal-hazırda burada 39 ildən sonra övladı axtarmasına. Valla, mən pis baxıram. Bu şəxsi mənim öz fikrimdir. O ana hal-hazırda qocalıb, ona baxan lazımdır. Güzel kim olur. Atıb, bir, belə deyək də, liboy bir şey, öz balasını istəyir. Əslində, bilirsən mi tamaşaçı nə demək istəyir? Fikirləşir ki, yəni, görəsən qızın da səni bu qədər axtarıb, ona lazım olan da olmamısan. Çox güman ki, o uşağın da indi əyri işlər gedən, əskik nələrsə olan vaxtları olub da, o uşaq da bilibsə öz anasını həmişə gözü qapıya axtarıb. Bəlkə də elə yaxşı ailənin əlinə düşüb ki, ona, nə bilim, güldən incə söz deyən olmayıb. İndi heç öz anasının olduğunu bilmir, elə həmin qadını... Bir yaşında uşaq nə bilir ki, o elə kim götürüb, kim götürübsə öz anası kimi də böyüdüb onu. Buyur. Bak deyəcəm, yenə də qalmaqalış. O dəfə dedim, nəysə. İndi müasir dövrdə DNT analizi mümkündür. Ya hissiyyatla, ya DNT analizi mümkündür eləmək. Bahadırsa, amma eləmək mümkündür. Sağ ol. Yox, biz adamı tapaq, sonra eləyəcəyik. Hala xanım, özü bilmək. İndi kim kimi oxşayırsa tutaq aparaq DNT-də gəcərlər. Özü bilmir hələ o kimdir, nəsidir. Bir bilək ki, kimdir, nəsidir. Götürülməyə bilmir ki, o uşaq evində. O qız bilmir. Qız uşaq evində götürülməyə. Lalə xanım, ola bilər ki, Əzət xanım nə vaxtsa... Əzət xanım, ola bilər ki, siz qızınızı nə vaxtsa görmüsünüz? Onunla ünsiyyətdə olmuşsunuz? Yeganə bir dəfə qoyanda görmüşəm. Sadəcə həmin anda istəməmişsiniz, həmin anda nəsə... Bax, indi yenə dedi Tünzalə xanım, indi dedi ki, o qız bilmir axı uşaqlığa götür. Deyirəm, hansı qız? Onu mu deyirsən? Deyir, yox, bunu deyirəm. Əslində, bəli, şübhələr var ki, o sonradan görüb nəsə demək istəmir. Bəlkə görüb, həmin anda istəməyib götürsün, indi amma yaşı başı yerindədir deyə. Bəli, buyurun. Rüsiyyəm, mən bu qadını haradansa tanırıyam, xatırlaya bilmirəm. Bu Əzət xanımı. Əzət xanım Kürdəmirdə olur. Ha, deyirəm. Mən... Hacı Qabulda daha doğrusu. Hacı Qabulda. Padar kəndində. Padarda, Hacı Qabul, Padar. Göyçay, yaxındılar, uzun, ola bilər ki. Uzun illər sürücü işləmişəm mən. Azərbaycan hər bir yerin gəzmiş bir insan. Ola bilər ki, siz deyirsiniz, düşünürsünüz ki, xəstəxanaya da mı siz apara bilərsiniz? Ola bilər ki, biz də yolla getmişik, pazara güzəri yol maşını, özümüzün xüsusi maşınımız yoxdur. Mən, yox, yox, deyir ki, o vaxt Bakıya da aparıb gətirirdim. Mən 40 il Azərbaycan xəritəsinin hər bir yerinə insanları daşımışam. 40 il müddət. Nə bilim, valla. Siz necə olub ki, sizin evladınız ayrılmışsınız evladdan? Mən əvvəlki verilişlərdə olmamışam. 40 ilin söhbəti nə qardaş? Əzət, biz o qız barədə ətraflı məlumat əldə etdik. Necə? Ekranda gördüyün qız var, ha? Ki sənin, bax bu, sənə bənzətdiyimiz. Bənziyir, Şəfiqə xanım da dedi bənziyir. Mən Allah də ötən gün demişdim bənziyirsən. Bərəkət haqqı. Dediyim kimi, uşağın adı Saradır. Gənc qızım, bəli. O uşaq uşaq deyirdi ya. Allah haqqı, həmən qızdır bizim, bu. Bizim, necə? Həmən qızı o. Həmən qızdır. Həmən qızı, bəli. Sən evladın olduğunu düşünürsən. Mənim evladım oxşayır, elə adı da həmən. Adın yox, özü oxşayır, adını bilmə, hələ bilmə. Əslində, biz də elə düşündük İlkan. Çünki bizə fotonu atanda yazdılar ki, adı Saradır. Yazdılar ki, Saranın iki evladı var. Həmən bu fotosunu gördüyünüz, indi izləyicilər görə bilmir. Fotosunu gördüyünüz Saranın iki evladı var. Və
bir xəbər bizim çox böyük təşvişimizə, həyəcanımıza səbəb oldu. Çünki bizə yazdılar ki, bu fotosunu gördüyünüz Saranı uşaq evindən götürüblər. Eyni təsadüflər. Uşaq evindən hamısı götürüblər, adı Saradı. Bəli, hamısı üst-üstə gəlir. Gerisini də deyəcəm. Ayten dedi ki, telefon zəngimiz var, məhz Əzətlə bağlıdır. Amma bu zəngi gerçəkləşdirənə qədər mən də deyirəm ki, dəyərli izləyicilər, siz zəng edin. Bu dəfə Bərdədən, Bərdə ətrafından, bu dəfə Qəbələdən, Qəbələ ətrafı bölgələrdən zəng edin. Kimin ki Lora ehtiyacı var, kimin ki uşaq nevroloquna ehtiyacı var, zəng etsin indidən. Və həkimlərimiz aprel ayında ilk səfərini Bərdə ilə Qəbəliyə edəcəklər, indidən növbə götürsünlər. 13 aprel tarixində Bərdə Ömürdən Pay Klinikasında olacaq. Xüsusi sponsorumuz Leyla Zülfüqarova və uşaq nevroloqumuz Günel Ümitlə. 14 apreldə isə biz Qəbələdə, Sağlam Həyat Tibb Mərkəzində ilk dəfə olacaq. İnanıram ki, ömürdən pay kimi bu da daimi olacaq və hər zaman biz orada pasientləri qəbul edib həkimlərimizin biliyi sayəsində Allahın izni ilə sağlamlıq bəxş edə biləcəyik. Leyla Zülfüqarova bizim lor cərrahımızdır. Dünən yenə 100-ə yaxın pasientin qəbulunu həyata keçirdi və bir neçə ağır hallar müşahidə edildi və yaxud da kiməsə əməliyyat demişdilər, ehtiyac yox idi, müalicə yazdı. Niyə? Çünki endoskopik aparatla gəlir, çünki ən xırda incəliyə qədər qulaq, burun, boğaz problemlərini kamera vasitəsilə görür və uşaqların valideynlərinə, yaşlı insanların özlərinə göstərir və buna da uyğun müalicə və əməliyyatlarını icra edir. Və Bərdəyə də, Qəbəliyə də eynisi ilə endoskopik aparatı gətirəcəyik. Digər tərəfdən, əgər böyüklərimizdə eşitmə azlığı varsa, bəzən tıxaclar olur və yaxud da yuyulmağa ehtiyacı olmur, yuyurlar bu qulaqları, yanlış müayinələr olunur. Hər birinizi dəvət edirəm, Leyla Zülfüqarovanın yanına yaxınlaşın. Uşaqlar ağız açıq qalırsa, nəfəs ala bilmirsə, boğazda artıq ət varsa, tez-tez xəstələnirlərsə, 13 apreldə Bərdə, 14 apreldə Qəbələ bölgə səfərlərinə 0-59-84-84-84 dən zəng edin, yazılın. Günel Ümidə isə əziz valideynlər, uşaqlarınızda nevroloji problemlər varsa yaza bilərsiniz. Uşaqlarınız gec danışırlarsa, uşaqlarınız gec yeriyirlərsə, iflic serebral iflic varsa, su durğalar tez-tez tutursa, özündən getmələr, bayılmalar, daha sonra qışqırıqlar, ağlamaqlar, sinir göstəricisi çox yüksəkdir. Tavandadır, hər şey dağıdır, cırır, qırır, çığırır, bağırır. Bax bu hallarda Günel Ümid sizə yardım edə bilər. Yenə də deyirəm, 13 apreldə Bərdə Ömürdən Pay Klinikasında olacaq. Elə bu dəqiqə 0-53-119-51-62-yə zəng edə bilərsiniz. 14 apreldə də inşallah Qəbələ Sağlam Həyat Mərkəzində olacaq. Sağlam Həyat Tibb Mərkəzində və yenə deyirəm, ilk gəlişimizdir. Qəbələ sakinləri çox deyirdi ki, niyə bizə gəlmirsiniz? Bu dəfə Qəbəliyə gəlirik. Öz də axtardıq, aradıq, seçdik. Biz Sağlam Həyat Tibb Mərkəzinin üzərində qərarlaşdıq. İnşallah orada görüşmək ümidi ilə deyirəm. Telefon zəngi Zəngimiz hazırdır mı? Nə deyirdilər? Tamam. Əzətin atası haqqında. Məlumat verən bir şəxs var. Sən bax, bu qədər soruşurlar, indi mən onu qoşacam, bax, bu qədər soruşurlar da, bu qədər danışırlar. Mən qalmışam deyə-deyə ki, ax, o vaxt kişilər başqa cür, atalar başqa cür, əzət, sən niyə demirsən ki, mənim atam əzazil idi? Əzazil. Mənim adam dağdan idi, vuran idi, çapan idi, yeri gəlsə... Bunu elm hamısı bilir, zəng eləyən var, sən deyən, protiv dörsə, düzgün dədəm və xəsiyyətin hamısı yaxşı bilir. Bəs Əzazil sonra niyə getmişdi uşağı gətirməyə? Əzazil sonra qardaşının oğlu gəlib barışmışdı deyə getmişdi. Nə olsun? Əzazilin işi onun qardaşı ilə, ya qardaşına nə isə göstərmək istəyirdi, ya qardaşı oğlundan qisas almaq istəyirdi. Əgər bu qədər Əzazil idirsə, o oğlan övladını gətirdiyi yanına, onu Əzazillik altında böyütdü, siz övladınızın birini gətirmişsiniz sonda yanınıza. Getdim, oğlanı verdi, qızı vermədi. Onda atavız sağ idi, atavızın yanında. Atası sağ idi. Sizin atavız sağ idi.
Mən atam sağ ol. Ay sağ ol. Həmin o balaca körpə sizin atavızın yanında qaldı. Görmədin. Elə atam özü getdi, aldı, getdi oğlanı. Oğlanı aldı, getdi, dedi qız yoxdur. Hə, atavız aldı, getdi. O Əzazil atanın yanında böyüdü o balaca rəhmətə gedən uşaq. Bu qadın danışanı mənə əsəbləşdirəm. Yəni o ata Əzazili o deyir, uşağın deyir, birini aldı, getdi. Bir şey deyək, bir söz keçdi buradan. Sən uşaqlar götürüləndə orada yox idin? Uşaq gedəndə də mən qucağımda aparıb verir, alanda da mən gedib gətirmişəm. Azad dədəm olub içərdə. Maşın, yəni özün çöldə olmuşsan? Bəli, çöldə maşın içində otmuşam mən. Aa, atandan, sən atandan mı soruşdun qısanı? Yox, özüm gətməyə gedəndə özüm düşdüm aşağı. Dədəmlə qabaq o qaldı maşında, özüm getdim qabaq. Çox şey düz demir o. Axı, mən uşaq oyunə dedilər ki, Umudiyyə xəstəxanasındadır, oğlan da qızlar. Yox, başa düşdüm. Bax, gəldin, sən deyirsən ki, mən oturdum maşında, atam girdi içəri. Bəli. Atan girdi içəridən iki uşaq yerinə qolunda bir uşaq çıxdı. Dədəm gətirmədi, mənə bıraxdı içəri, özü getmədi. Və deyir ki, buradadır, uşaq girdim içəri. Onda biraz düz danışaq da, maşında oturdum, atam içəri girdi. Çünki mən fikirləşirəm ki, atanın oğlanı götürüb qızı saxlayıb. Verəndə kim girmişdi içəri? Dədəm özü sürüb, mən də yanında otmuşam. Yox, uşağı verəndə. Dədəmlə getmişəm. Necə dədən onu verə bilər? Uşaq dədənin uşağı deyir. Ondan elə qəbul eləməzsən, uşağı sən verməzsən. Şəfiqə xanım, dədəmlə getmişəm içəri. Uşaq mənə qucağımda girmişəm. Sən düz danışmışsan heç. Sizə orada o dövlət qurumunda olan... Bəli, bax, Şəfiqə xanım, heç yazmaq da bilmirəm. Mən məktəbə getməmişəm. Yazı yazmaq bilməsən də uşaq sənin uşağındır. Sənin razılığın olmalıdır ki, mən uşağımı uşaq evinə verirəm. Atan, sən deyirsən, mən maşında oturdum, atam apardı verdi. Elə ola bilməsin. Elə demədim, mən deyirəm. Elə demirsən. İstəyirsən, bu kadrları çəksinlər qırağa, dala baxın görün. Şəfiqə xanım, deyirəm, mən oturdum maşında, dədəm düşdü, dedi, buradır, uşaq uyu buradır. Sonra düşdüm, getdim, deyil mi? Əzət xanım, o iki dənə uşağın birini sizə verəndə, atanız yanınızdaydı. Nətər? O iki uşağın biri yoxdur deyəndə, o birini verəndə, atanız yanınızdaydı. Elə atama deyəndə, atam yanındaydı. Bəli, ikimiz durmuşdu qabağında. Baxın, indi mən bilmirəm, biz o telefon bağlantısını yenidən qoşa biləcəyik ya yox. Çünki əməkdaşlarımız deyir ki, qoşmaq istəyirdik. Ara kəsildi. Ağa Hüseyin deyil, atandan danışılır. El ata... Hani görür nə deyir, nə deyir. O oğlan övladı. Mən dədəm kətdə o əzazır xəsiyyətini demirəm. Xəstəlikdən dünyasını dəyişib oğlan uşağı. Ay Əzət, qulaq az mənə. Sən uşağı özün öz əlinlə aparıb verməlisən. Dədəm aparıb. Və xeyr, dədən aparıb. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə deyən gələn. Lalə xanım. Dədəm bəkə qaçırıb gətiribdir. Yox, Lalə xanım, o dədəmin əli, dədəm qoy, bax, dədəmin adı var axı orada. Mən nə deyirəm, mənim adım yoxdur axı. Sənə dədəmin əlinə qoyub dədəm yazıb ora. Yox, qulaq as da. Dədən o uşağı qaçırıb, indi ola bilər o vaxt qayda qanunu o qədər riayət eləmirdilər. Amma dədən o uşağı qaçırıb da gətirib ora qoya bilər. Ona görə valideyn özü olmalıdır, öz razılığı olmalıdır. Özün razılığı olmalıdır. Özün olmamışsan sən orada. Mən də orada olmuşam da deyirəm. Sən maşında oturmuşsan, keçən nəfə dedin maşında oturmuşsan. Ay, deyirəm, birinci girdi çək, sonra mənə çağırdı da. Əzər, düz danışdan ola. Onsa sənə görürsən, olur da, çalışırlar, nə bilim, görürsən təsir dairəsi, sonra Lailə xanım necə çalışır, hamın ürəyi sənə yanır, amma düz danış, düz danış. Eşidirəm, buyur, bəli, əleykinə. Əzət xanım dedə danışır, bunlar hamısı bəhanələrdir. Mən də bir tək ana kimi, 11 tək bir uşaq mən böyüdürəm. Sağlamaq istəyən küçədə də, parkda da metodu harada saxlayır. İndi niyə axtarırsan ki, mənim 30 yaşım var. Bugündən sonra mənim anam gəlsə, mənim nəyimə gərəkdir ki, vaxtında çətinliyə dözmək lazımdır. Yemək, yedizmək, qeyinmək lazımdır. Hazırı nazirə nə var tapmağa? Mənim iki dənə uşağımı həm atasıyam, həm anasıyam, mənim tanıyan bilən hamısı bilirlər. Evdə təmizləyirəm, üzür istəyirəm, ayaq oldu yegənə təmizləyirəm, uşaqlarımı dişimdə, dırnağımda saxlayıram. Olur hamısı bəhanədir, yaşlaşmışsınız bilirəm, mən sizi qınamıram. Amma demək vladım axtarıram, 30 yaşınızda elbət sən neyində, nəyə lazımsan? Nə həyatındasın? Qoy iki dənə gülükün barasını sağsın, həyatını yaşasın. Bugündən sonra mənim 30 yaşım var, atamı, uşağımı danışdırmıram. Niyə danışdırıram ki? Vaxtında televizoruna qədirin bilməyib, sonra gəl burada axtarırız, axtarmaq lazım deyə bugün, gecdir artıq. İmkan var, o qızı həyatını yaşasın. Lalə xanım, çox sağ ol, Allah razı olsun, axtar, tapırsınız, amma inan Allaha dəyməz. Mən də üstündən xəstədiyim insanlar çox var bu həyatda, dəyməz. 12 dənə uşaq qoy uşaqlarını saxlamasın, vaxtını saxlayardı. Bilirsən, aclığa, çətinliyə, yoxsulluğa dözərdi. Dediklərinin içində, anaya aid olan hissəsində, dediklərinin içində reallıq payı çox böyükdür, doğru deyirsən. Lalə xanım. Amma, amması da var. Eşidirəm, buyurun. Lalə xanım, sənə qurban olaram. Mənim ürəyəm doldu, azdan mikrofonu yerə qoyacam. Mən kirada qalmışam, bir kravatın üstə 2 uşaq, bir özüm, altında 5 üstündə özüyüm.
Ama onunla belə balalarımı belə ovuzumda saxlam. Biri qucağımda, biri kürəmdə, metronun qabağında dərman saxlamış. Saxlamaq istəsən saxlaya, ay ata, ay ana bəhanələr bulursan. Saxlamaq istəsən vallahi saxlayır, Lalə xanım, mənə qınamayın. Saxlamaq istəsən saxlayır. Bilirəm, mənə sənin haqqında məlumat veriblər. Mən bu barədə səndən heç vaxt danışmamışam. Amma mənə məlumat verdilər ki, sən metro stansiyalarının birinin önündə ağcaqanad dərmanı satırsan. Bu barədə mənə məlumat verdilər. Alın qadın xəyalığı əllərim qavarış getməyib. Hələ daş-daşım yerə gəlməyib. Qapım sənə açıqdır, əyləş. Və mən əsas məsələyə gəlib çıxmaq istəyirəm. Fikrimi az öncə tamamlaya bilmədim. Dedim ki, fotonu bizə atan adam dedi ki, bu qızın adı Saradır. Bu qızın iki evladı var. Bu qız Bakının bu istiqamətində yaşayır. Bu qız evladlığa verilib. Və bunlar danışıldıqca təbii ki, məni belə bir həyəcan basır ki, Allah, bu bəlkə o Saradır. Allah haqqıdır. Və sonra bir xəbər alıram, üzülürəm. Çox üzülürəm. Amma sonra deyirəm ki, bəlkə bu əzətin qismətidir. Çünki eşidirəm ki, həmən Saranın anası, onu saxlayan ana, dünyasını dəyişib. Evladlığa götürən qadın yaxın günlərdə dünyasını dəyişib. Onu saxlayan ana, bəli, dünyaya gətirən ola bilər əzət olsun bizə ilk informasiya gələndə. Amma onu saxlayan qadın dünyasını dəyişib. Və bunları eşidəndən sonra deyirəm ki, Aytən, bir baş qızın yaşadığı ünvana, bir baş, bəlkə də bu elə Əzətin qızıdır. Sara ilə bağlı göndərilən fotonun izinə düşdük. Möcüzədir, 39 il sonra. 39 ildən sonra qızın axtaran anıya hansı xəbər veriləcək? Yox, o adamdırsa, o zaman birinci gün onu hamı görə biləcək. Və beləliklə, Əzət, diqqətin monitora. Fotodakı şəxs onun illərdə axtardığı qızıdırmı? Bir azdan. Sən balan da kömək olsun, ay Əzət xanım. Bu qutu barədə indi açıqlayacam, yenə deyirəm, elə bu dəqiqələrdə. Amma bir zəng gəlib. Bu zəng hər şeyi bir-birinə qatacaq, alt-üst edəcək. Və bu zəng gerçəkdirsə, mən nə edəcəyimi, hansı addım atacağımı təsəvvür belə etmirəm. Amma bir də təkrar edirəm, burada heç bir yalanın ömrü uzun olmur. Amma bir-bir telefon zənglərini qoşaq, həmən zəngi isə daha təcili istəyirəm. Yaxşı mı? Sonra da Sarayla bağlı o xəbəri bölüşəcəm sizlə. Bu bayaqki zəngdir. İnqilab müəllim. Əzəti tanıyır. Tanıyırsan mı? İnqilab müəllim. Görür kimdir? Demək ki, tanımıram. Görüm də baxım. Yaxşı, görə bilməyəcəksən, amma eşidəcəksən. Səsini eşidəcəm. Aha. İnqilab müəllim, salam. Salam. Xoş eşitdik sizi. Çox sağ ol, Lalə xanım. Mənim 75 yaşım var. Allah ömür versin. Çox sağ ol, uzunlu, ömürlü olsun verilişinizdə. Mən bu saat hər şey açıqlama, hər şey qoyacam ortaya. Buyurun. O qadın üstünə az gedin, o ekspertləri də salamlayıram. Sağ olun. Onları demən bir az geçsin, bilmədən onca. Onun bir dədəsi var idi.
Vurduğu kesin şey sorsamal yok idi. Ha, düz deyir. O kıza olmayan zulüm eləyiblər. Onu yoldaşı var, ağaçı, adını da ağzıma almak istemler. Hmm. İndi de durur. Varı, dövləti, ondan sonra obrisi. O kıza bir izni verdiler ki, o kız adını yadından çıxartdı. O kızı neler eləmədilər o kıza? O kızı apardılar, bak düz deyir. Apardı ağaçı. Bak ağaçı, bak kardeşi Yusuf. Bak hamsın deyirəm. Mən o rayondan deyirəm, başka rayondanam. Hmm. Hamsın, onu odun içində kimi tanıyıram. Hmm. O kadında zerreye kadar taksir yoktu. Hamsın dedesiyle yoldaş elədi. Hmm. Onu o günə saldılar. Özü de təkcə yaşayır o tarafta. O bilir özü rəhmətli Gülistan kadın var idi. Onun qonşuluğunda yaşayır. Gülistan'dan değil bu kimsə? Ha. Ha. Yani ki o kadının üstüne çok gelinmesin. Xahiş edirəm. Yazıqdır. İnqilab kişi biz... Gəzir tapa bilmir. On dedesi öldüğünden sonra o başladı faaliyete. Yoksa on dede sağ olsun doğru çıkabilirdi. Ay tövbe. Çıkanlar, yoldaşı da var dövlete, tüpür mirası var dövlete. Öyle hemşe kızı da saklayıp da saklamadı. Eşitirsiniz beni. Onun dedesiyle güclü kişiydisi, əzaziliydisi, öz kardeşi ile mübarizə aparıydı da. Apardı da. Niye aparmadı? Niye aparmadı? O dede, kentdə o dede, olan hadiseleri. Kurbanlarına göre yok. O kızın hiç sayırdı o. Kızı hiç sayırdı. Hiç sayırdı. İnqilab kişi. Onun adı neydi o dinetçi olsağı vermirəm aparmaya, söylemeye. Bu adam öz kardeşiyle çekişti. Onu oy çaldı türmeye, bunu çaldı türmeye. Onlar birbirine çekse dünyalarını değiştiler. Birbirlerini məhv edeydi. Edeydi. O da məhv edeydi. Onun neyi kalıp orada? Məhv olurdu o kadın. Gözü budur. Benim de 75 yaşım var. Onları... Yok, İnqilab kişi, mən sizə təşəkkür eləyirəm zəng üçün. Özünüz dəyişdirsiniz. Mən dəfələrlə də vurğuluyuram ki, o zaman biraz başqa cürüdür. Çünki mənim valideynlərim də danışır. Ata evə gələndə ortalıqda olmaq olmaz və s. və ilaxır. Biz indi çalışacağıq ki, tapaq. Xahiş edirəm, Lalə xanım. O, Lalə xanım, onun köməkliyini yazırdı, tək qalıb, varisi. Yox, çalışırıq. Çalışırıq, artıq iki qapı döymüşük. Allah kömeğin olsun. Sizin Allah de. Allah sana ömür versin. Sağ ol, çok sevirik biz, ağlayacağız. Çok sağ ol, İnqilab kişi. Allah razı olsun. Allah katında xətriniz əziz olsun. Minnətdaram sizə. Tamaşaçı fikri idi. Bir belə deyim də izzəti tanıyan şəxs idi. İzzəti dözməyib haqsızlıq olduğunu düşünür. Ona görə də müraciət edib hər halda hörmətlə qarşıladıq, eşitdik və digər zəngi. Dedi ki, şəkilə baxdın, heç sən həyacan keçirtmədin. Başqa söz nə dedik ki? Onda dilimizi bağlayaq, oturaq, bəlkə də, heç bir ekspert danışmasın. Bəlkə də həyacan keçirməməyə səbəbi varmış. Nə var imiş ki səbəb? Onda növbəti zəngdən sonra açıqlayım. Aha. Və ya o qədər əzazil bir atanın yanında qalıb ki, bütün duyğuları həmişə bastırılıb. Amma baxın, o dərəcədə əzazil olub ki, adam evladını alıb qucağından verib, məsəl üçün də uşaq evinə, biri ölübdür qucağında, birinə götürüb təkrar onu qubaya ərə verib. Qubada təzdən kimsə varmış, verib ona. Qız nə görməyib, nə tanımır, nə bilmir, səni ora ərə verdim. Nədir bu kənddən uzaqlaş, çıx ki. Qızı şəxsi mülkü kimi, necə istəyirmiş elə də. Demək ki, o bəyin həyatında qadın bir qüvvəsi yox imiş. Yəni, deyir, qıza gün verib işıq vermirdi. Bəlkə də düşünürəm ki, bu mənim fikrimdir. Bəlkə də o gedib götürməmişdən qabaq, o iki uşağı götürməmişdən qabaq, gedibmi ora, danışıbmı ki, mən oğlanı götürəcəm, qız qalsın burada. Çünki atanın qızlara qarşı bir antipatiyası olub. Ola bilər ki, deyib ki, mən gələcəm, qızımla gələcəm, oğlanı götürəcəm, qız qalsın. Qız axı heç orada olmuyor. Bizim onun dediyi, Əzzət xanım dediyi. Qız o xəstəxanada olmur, Əzzət bilmir, o qız xəstəxanada olmayıb. O uşaq evindən eləyib. Şəfidə xanım, Umudə Evanlı səsinə deyir, göndərmişim. Çox maraqlıdır, mən Əzzət haqqında bir neçə gün danışmışam, bir neçə gün mövzuya toxunmuşam, amma heç vaxt bu qədər zəng gəlməmişdi. Əməkdaşlarımız deyir ki, zənglərin ardı arası kəsilmir. İndi isə bir Əzizə xanım zəng edib. Görə Əzizə xanım bizlə nələri bölüşəcək. Əzizə xanım, eşidirsiniz məni?
Bəli, eşidirəm. Bəli, bəli. Xoş eşitdik sizi. Nə bilirsiniz Əzət haqqında, Əzətlə bağlı evladı haqqında hansı fikirləri bölüşmək istəyirsiniz bizlə? Açma gönlüm, o fikri baxıram mən də pis oluram. O Əzət fikrini çatdıra bilmir. Aha. Öz fikrini çatdıra bilmir. O əmsi oğluna verdilər, o vaxtı mən axşam evində qızıydım. Aha. Eşitdim ki, da dolandırmadılar əmsi ilə. Atası savaşdı, nə bilim, yoldaşı savaşdı. Onu ağlaya-ağlaya o uşaqların aldılar, axardılar Bakıya, uşaq evinə qurdular. Yəni, o günlə... mən başa düşə bilməm. Bu qız iki qardaşın davasının qurbanı olub da. Ay, sağ ol. Yəni, bu ikisi evlənib deyə bu evliliyin qurbanı o iki qardaş olub, düşmən bəli, olublar bir-birə. Nasıl ki, ortada. Aha. Ay, sağ ol. İndi o fikrini çatdıra bilmir. Baxıram, xahiş eləyirəm, onun üstünə çox gedirlər. Xahiş eləyirəm, artıq dərəcədə, mən də anıyam da, onu öz balasına qoyur. Hamısı öyrədilib, zəng eləxtırırlar, eyni sözü deyirəm. Xeyr, xeyr, mən bilirəm, Ağç rayonunda oluram. Ora ərə gəlmişəm, televizordan gördüm, yazığım gəlir ona. Ay bacı, yazığın gəlir ona, biz ona nə deyirik ki? Biz ona deyirik ki, sənə gün veriblər, yalan deyirsən. Biz ona nə deyirik ki burada? Ay üstünə getməyin, üstünə getməyin. Bir yaxı kişi də deyir üstünə getməyin. Siz də deyirsiniz üstünə getməyin. Bilirsən, o bizim tatlılabilir. Yazıq qadındır da, çox əziyyət çəkib. Ona görə xahiş eləyirəm. Həyatda hamı əziyyət çəkir. Heç kim elə belə gəlir. On elə bil, o qədər ixtiyarı olmayıb ki, o balasına sahib çıxar. Onun sözün deyən olmayıb, ona görə. Xanım, axı o danışmadıqca biz bilə bilməliyik ki, bunun həyatı necə olub. O danışmalıdır ki, biz də sual verməliyik ki, aydın olub. Sanki mən olmuşam o evin içində. Mən deyirəm ki, gün verirlər. İnsan özü də bir az danışmalıdır. Mən onun vəkilinə çevirmişəm. Digər tərəfdən, yaxşı, əgər o vaxtı oradaydınız, ata evində idisə, azdan çoxdan xəbəriniz var. Kənd yerində xəbər ildırım sürəti ilə yayılır. İkinci evliliyi niyə alınmadı? Vəvariyyə düşdü da. Öldü. Öldü, evlaqda mı? Sonra bir şey mi var? Allah rəhmətə getdi. O fabrikində gələn yolda var. Yaxşı keçin, öldü. Bəsir mədədə 10 baxdı. Yaxşı idi o. Ondan evladın oldu. Yaxşı idi. Oldu da 10 yaşında öldü. O niyə öldü, Ay Əzət? Sudurqadan öldü. Qızdırmadan. Bu birisi də sudurqadan öldü. Nə oldu elə hamısı sudurqadan öldü? Yəqin həkimə sadə aparmırlar da. İrayon kənd həkimlərinə. Malicə eləbdirmirlər. Kənd həkimlərinə də. Elə bəlkə də genetik xəstəliymiş, evlatlara ötürülmüş, ikisi də eyni problemdən dünyasında yaşıqsa. Yox, yox, mən olmuşam, heç kim yox. Elə birinci dəfədə... O biri də oğlan idi. Qız idi. Hə, bu biri kişidən qız oldu. Evdəki də oğlan idi. O da avariya düşdü. Bir uşaq biri də öldü, özü də düşdü qəzaya və avtoqəzada həyatını itirdi. Tamam, Allah rəhmət etsin. Mən yenə deyirəm, vaxt gəldi, o dediyim zəngə çatdı. Biz o zəngi bir qədər sonra gerçəkləşdirəcəyik. Zəng Əzət haqqında başqa bir şey deyir. Əzət, sən dəqiq evladını sonuncu dəfə bir ayrılığında görürsən. İmam Hüseyin haqqı bir aylığında ki, gətirib vermişəm ha. Bir aydan sonra iki ay olardı. İki aydan əskik olardı. Bilmirəm, bu yerlərdə idi. Gəldi, apardı. Oğlanı gördü, qızı gördü. Birdən bax, buradan bir adam içəri daxil olsa. Hə-hə. Və sənə yalan dediyini desə. Deyəsin, görüm ki, tövbə mən bilmirəm. Harada gördüm ki, görsəydim, gətirib uşaq qoyardım orada qala. Üç dəfə getdim, quru yerə gəldim, dedi, yoxdur. Ama deyə getdik, dedi, yoxdur. Dostlar, qoşaq mı telefon zəngini? Qoşaq. Məncə də qoşaq. Deyə görmüşəm. Məncə də qoşaq. Mən görməmişəm, ay bax. Qoşaq. Telefon zəngi qoşulana qədər bir də növbəti bölgə səfərlərindən mən deyim ki, 20-si 21-i inşallah biz Şəmkir və Ağcabədidə olacaq.
20-si bizimle birlikte olacak Nazlı Qasımova Ağcabədidə, daha doğrusu Şəmkirdə Şans Klinikasında. 21-i Ağcabədidə MedCity Regional Klinikdə. Nazlı xanım bizim gastroenterolog, hepatologumuzdur. Bayramdan sonra bizim mədə-bağırsaq həkiminə çox ehtiyacımız olur. Ümumiyyətlə, bağırsaqlarınızda ishal, qəbz və yaxud mədədə, xora, gastrit, göynəmə, mədaltı vəzdə, qaraciyərdə, ötkisənizdə və yaxud da hepatit virusları ilə bağlı hər hansı bir probleminiz varsa, dəyərli izləyicilər, Nazlı Qasımovanın yolunu gözləyənlər 055-297-33-31-ə zəng edə bilərsiniz. 20 aprelde Şəmkir Şans Klinikası, bir daha hatırladıram, 21 aprelde Ağcabədi MedCity Regionalda, 24 martda isə Gəncə Beslab Klinikasında patient qəbulu həyata keçirəcək. Digər tərəfdən Sevinç Əhmədova, bəli, bayramdan sonra ona da ehtiyac çoxalır, çünki şəkər həkimidir, loru dildə desək, və bayram vaxtı da şəkər buralar, paxlavalar, şəkər qalxır tavana. Ona görə də müraciət edə bilərsiniz, təzyiqinizlə bağlı müraciət edə bilərsiniz, zobunuzla bağlı müraciət edə bilərsiniz. Ayaqlarım göynüyür, yanır, şişir. Özümü çox yorğun hiss edirəm, yataqdan qalxa bilmirəm, çox kökəm, şişmanam, insulin dirəncim var, nə qədər yeməsəm darıqlaya bilmirəm. O zaman 055-988-77-40-a zəng edib 20 apreldə Şəmkir Şansda, 21 apreldə Ağcabədi MedCity-də bizim doktorumuzun, endokrinologumuz Sevinç Əhmədovanın qəbuluna gələ bilərsiniz. Digər tərəfdən Leyla Bayramova bizimlə birlikdə olacaq. Leyla Bayramovanın da qəbuluna inatla və israrla bütün Şəmkir ətraf bölgə, Ağcabədə ətraf bölgə sakinlərini dəvət edirəm. İrəliyən günlərdə görəcəksiniz ki, dünən bir qadın törəmədən xəbərsiz yaşayırmış və biz bunu aşkar edəndə o nə hala düşdü. Mən ona görə sizdən çox xahiş edirəm. Gecikmədən, əziz xanımlar, gecikmədən süd vəzinizə qarşı diqqətli olun. Süd vəzinizin illik müayinələrindən keçin. Leyla xanım gəlir, ultrasəs müayinələri lazım olarsa mamografiya, lazım olarsa müalicə, lazım olarsa cərrahi əməliyyatlar. Hamısını Leyla Bayramova özü həyata keçirir. Və bir daha xatırlatmaq istəyirəm, 20 apreldə Şəmkir Şans Klinikasında, 21 apreldə Ağcabədi MedCity Regional Klinikda olacaq Leyla Bayramova. Bir də bizimlə bərabər Ağcabədiyə gələcək bizim Bəhruz Ağayev, uroloq, androloqumuz, əziz Ağcabədi ətraf bölgə sakinləri, hər zaman yaxşı uroloq axtarışında olmuşsunuz. Bəhruz Ağayev Allahın izni ilə 21 apreldə Ağcabədidə olacaq. Əgər sizin uroloji böyrəkdə duzdur və yaxud daşlaşmış kistalardır, digər tərəfdən böyrəyinizdə ağrılar varsa, mütəmadi xroniki ağrılar, böyümə, kiçilmə, büzüşmə, daha sonra əziz bəylər, prostat vəzi, CD kanalı saxlaya bilmirəm, gecə bir neçə dəfə dururam yuxudan, kimi şikayətləriniz varsa, uşaqlarınızın cinsi orqan yetişkənliyində fərq varsa, o zaman hamınız 21 apreldə Ağcabədidə Bəhruz doktorun, 27 apreldə isə Şəkidə yenə də Bəhruz doktorun qəbuluna 055-243-97-98 nömrəsindən zəng edə bilərsiniz, əziz Ağcabədi və Şəki sakinləri. Elə indicə zəng edib hər iki qəbuluna yazıla bilərsiniz. Təşəkkür edirəm və həmən zəngi dərhal alıram. Amma alo deməmişdən qabaq ona bir sualım var. Rəhlə xanımı tanıyırsınız? Əzət. Hacan. Rəhlə xanımı tanıyırsan? Bizim kətdə biri var, nə, o da olur bilmirəm. Sumqayıt, Bakıda olur indi. Bakıda olur, Bakıda olur mənim. Hə, hə. Bakıda olur. Bakıda olur. Bəlkə də Rahilədə. Tanıyırsan? Tanım yox, mən deyəni Rahilədə, odur nə çox Rahilə var. Mən deyənləri müəllim. Sən hansısa bir Rahilə ilə hə, hə. Uşaq axtarışında olmuşsan? Ola bilər də, o qədər gəzmişəm ki, o qədər gəzmişəm ki, qıçım da şikəst oldu yolda. İndi qoşuram. Rahilə, Rahilə, amma bilmirəm. Bizim kətdə odur, bilmirəm, bilmirəm. Görə kimdir? Müsalə buradadır. Yox, Müsalə onu hamdan yaxşı tanıyır. Uşaq axtarışında olubsa Lalə xanım həmin adamı həmin dəqiqə tanımalıdır. Yox, yəni, dedim axtarışı. Müsalə yaxşı tanıyır, çünki efirdən bilir Müsalə onu. Müsalə, bəli, təəccüblənmə, sizin Rəhilədir. Keçmiş qaynanın. Bura da gəlmişdi Rəhilə xanım. Biraz da, belə deyim də, çılğın qadın. Və indi izləyib efiri. Əslində, Rəhilə xanıma təşəkkür düşür. Ki, aramızdaki yüngülvari incikliyə baxmayaraq efirimizi izləyir və bu məsələyə laqeyd qalmayıb və çox qəribə bir iddia ilə bizə zəng eləyib. Özü səsləndirsin. Mən haqqımda. Sizin haqqınızda. Allah sənə saxla, kimdir o görək? Amma indi o danışandan sonra mən deyəcəm, Allah sən saxla.
Çünki mən bilmirəm ki, onun dedikləri doğrudursa, mən səninlə necə davrana bilərəm burada? Görə kimdir, mən hardan tanıyır, bilmirəm. İrahilat dadan bilmirəm. İrahilat dadan bilmirəm. Görək. Bəlkə də Saadət örgədir, bir əmin o gəlini. Yox, o burada yaşayır, sən əmin gəlini Saadəti tanımır. Ay əzət, o hardan tanıyırsın? Bilmirəm, gələ görə kimdir o? İndi görəcəksən kimdir. Rəylə xanım. Bəli, bəli. Salam əleyküm. Əleyküm salam. Belə qarşıdan gələn Novruzunuz mübarək. Sizlə bərabər. Nə məsələdir, ay Rəylə xanım? Əzəti hardan tanıyırsın? Mən Oralıyam da. Aha. Mən Oralıyam. Orada anadan olmuşam. Padarda. Sabirabadın kəndindən. O Padar kəndində. Orada bir atam mənim uşaq vaxtında orada dəmir yolunda işləyib, orada yaşayıb. Bibim oğlu zadı hamısı orada. Mən bibim oğlu gilə gedmişdim öz maşınımla. Yoldaşınız bəssi, özü də tanıyır, denə qoca bala. Tanıdım, tanıdım. Bu qadın mənə yaxınlaşdı, dedilər ki, mənim bibimin yoldaşı, oğlunun arvadı, bəssi, bəssi. Dedi ki, bəs bu qadın uşağını axtarır. Yazıq adamdır, buna kömək elə gəlsin, o da uşağını axtarır, o vaxtı uşağını verib indi axtarır. Dedim, mən də telefon nömrəsi verdim, dedim, gəlsin Bakıya. Gəldi Bakıya, çıxdım qabağına, Mercedes maşınımla, özü yaxşı. 10 gün bizdə qaldı, evimdə burada, indi hal-hazırda yaşadığım evdə. Birinci dedi ki, xatırladım, sonra deyir, xatırlamam. Bir dəqiqə deyən, mən ömrümdə var, 10 gün Bakıda qalmamışam heç. Nə də Bakıda qohumum yoxdur. Azər ona, necə qalmamışsan, altında döşəkdir. Döşəyimin altı, əlində gəzdirir, səni altıva qoyan döşək. Sən Allah, Musandır, Pazarda, rədlə, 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 Mən 10 gün Bakıda qalmışam. Yaş bir görək, övladına gəlsin, çıxsın, görək nə deyəcək. Heç irahilatdır, deyir, oxu 10 gün Bakıda qalanda sözümü. Nə də mən maşını... Ay, Əzət, sənə... ...o arvadın maşını... Əzət bir... O, demirəm, Şəfiq Əzət bir axırı... Mən bir dəqiqə deyənim, mən bir dərə maşını olan tanışım dostum yoxdur. Arvadın maşını... Əzət, Əzət, qoy bir dəqiqə. Olsa qurban olaram, Lailə xanım, qurban... Estağfurullah, qurbanı... Qurban ol, xaric edirəm. Əzət, nəyin qabağını almaq istəyirsən, nə deyəcək ki, qoymuşsan? Görmürsələ, böhtandan qoy, deyir, 10 gün Bakıda qalmışam, heç öz qoy, qoymun öyündə. Sən hardan eşitdin ki, o nə dedi ki, dedin ki, böhtandır? Elə görmürsən, nələr danışır, ondan artıq deyəcək. Amma adam uşaqla bağlı, bəlkə elə bir söz deyəcək ki, onu mən... Yox, Lailə xanım, qurban olaraq, xaric edirəm da sənə, sən arab deyəcək. Əzət, o zaman... Kim bağlasa sənin əleyhinə bir söz, mən qoymuyum. Olmadı ki. İmrəm, o barba deyə böhtan danışı kimisi ki, nə yolun qulusa bilmirəm. O böhtan kəsidir. 10 gün mən Bakıda qalmamışam, ağlım söz kəsənlə. Gəlib axşama qayıtı qalma. İndi sənə otel verirsən, orada qalınam mən. Əzət. Qurban olaram, sən Lailə xanım. Telefonu əgər almışamsa, sona qədər aparmalıyam. Aparmasan, yox, elə ki, fırınla qadınların yox. 10 gün Bakıda qalmışam. Mən heç kimin haqqında eşitmədən... Mercedesimdən danışım. Mən Mercedesim, mən tanışım dostum yoxdur xı. Niyə bu qədər həyəcanlanırsınız? Bayaqdan zəng gəlmiş bu qədər ayağa qalmışam. Biz xəssəm xəssəsədəm, nəyə görə məlisiniz? Siz əyləşin, qulaq asaq görə sonra qədər... Amma siz heç bilmədiniz o nə deyəcək axıda. Bəlkə o sizin qızınızın yerini bilir. Yox, Allah eləməsin. Amma gəl bir söz deyim. Məndən incimə. Sən bilirsən də burada səni mənim qədər müdafiədən yoxdur. Amma niyə qızardın? Hansı? Sən indi. Eşitmədim mənim haqqımda dedikin nədir? Nə deyir ki? Mən üçün dedin, qulağına deyirəm. Sən... Onu bilirsə, deməli, səni tanıyır. Hani orada... Gör nə dedi? O hani yoxdur, yalan danışır axı. Yox, sən deyirsən ki... Belə deyə bilmə, başa çürüm, yalan danışır axı. Yavaş, yavaş. O qoşma, özüm də təzikim zadı var, o qoşma. Söndür, o çıxsın. Sən əyləş, sən əyləş. O adam danışmayacaq. Sən əyləş. Otmuş, əsəbi adamam, qoy, gəzirəm əyə qusura. Sən əyləş. Davam edirik, eşidirəm Rəhlə xanım. Getdik dəstəmat üçün Ömrəliyə. Neçə nömrəliyə? Familiyyə tapdılar. Neçə nömrəliyə? Qoydular qabağımıza ki, özüm uşaqlardan imtina eləyib. Bu da dedi, dedi, atam gətirdi mənim uşaqlarını verdi. Sonra yoldaşımla barışandan sonra gəldik uşaqları götürdü, yapardıq. Neçə nömrəli, iki nömrəli? Uşaq oğlu evdə ölüb orada. Rəhlə xanım, iki nömrəli uşaq evi? Psixi xəstəliyi var, bəli.
İki nömrəli uşaq. Bu olan yerdə qonşularım, mənim qohumlarım deyə bibim uşaqlarıdır. Onlar məni caladılar. Onlara getmişdim. Bunlar telefon nömrəsini aldılar, verdilər ki, buna kömək elə. Onlar mənə caladılar bunu. Tanımıram, oğlumla oturub baxıram. Yəni siz deyirsiniz ki, sizin iddia ağırdır. Adam özü imzalayıb, uşaqlardan imtina edib. Mənə orada müdür çıxartdı ki, bunu yoxladılar. Neçə gün gedib gəlmişəm, bunu da alacaq. Gedirdi rayona, yenə gəlirdi. Gedirdi, gəlirdi. Dedi ki, bana özü imza eləyim, uşaqlarına atqaz eləyim. Siz... Sonra dedi uşaq... Mən bircə dəqiqə, siz, Rəylə xan, yox, əgər bu körpə vaxtından gedirsə, bu onsuz da bunu burada deyir. Mən niyə deyirəm, mən bilmirəm necə davranaram, mən elə biləm sonradan sizlə tapıb və yenidən imtina edib uşaqdan. Yox, o vaxt imtinayı sonra dedilər də uşağın yerini buna dedilər. Uşaq dedilər, belə yaş. Bu dedi ki, mən öləcəm, mənim bir dənə daxmam var, istəyirəm o uşağa verim. Dedilər oradakı o uşağa, sənin evin ehtiyacı yoxdur, o uşaq yaxşı ailədə yaşayır, o uşağı narahat eləməkinlər. Bu da çıxdı, getdi. Bu özü xəstədir, özü gətirib uşağı verim. O vaxt deyəndə ki, uşağın yeri bilindi, haranı dedilər, Rəhlə xam, sizin yaddaş çox güclüdür, xatırlayarsınız. Bilsən, çoxdan olub, bir 10 ilə yaxın olub bu. Ondan sonra neçə dəfə gəldi. Heç mi xatırlamırsınız, rayondaydı, Bakıdaydı? Yox, yox, deyəsən, Bakıdaydı, haradasa. Bu öz atası günərə verməyib. Özü gedib bir dənə qubalı kişi orada işləyirmiş Adarda. Gəlib bunun evində qalıb. Bunun istəyirəsi mən çox dərinə getmədim, maraqlanmadım. Mənim qohumum tapışırdı. Rəhlə xan, neçə nömrəli uşaq evindən söhbət gedir? İki nömrəli? Şəhərdə idi. Bir. Bir nömrəli. Bir nömrəli körpələr evinə verilib. Getdik orada axtardılar, tapdılar hamısını, sənədlərin çıxartdılar. Aha. Dedilər ki, müdür dedi ki, imtina eləmişsən, özün qol çəkmişsən, özün imtina eləmişsən uşaqda. Onlar da verib şeyə. Valideynə veriblər, dedilər yeri yaxşıdır. Ay, əzət deyirsən, Allah bilir, Allaha qurban olum, o da sən dediyini deyir də, bəndə də eynisini deyir də. Bildi, dedilər ona ki, bax, buradadır uşağın da adresini denədilər. Dedilər, imtina eləmişsən uşağınla, bax, qol çəkmişsən, uşağın yaxşı yerdədir, yaxşı ailədədir. Yəni, bunların hamısını dedilər, evlatlığa verilib, Bakıda yaxşı ailədədir. Hamısını dedilər ki, gedim sən o uşağı sən yanına gəlməzdə, o uşaq heç vaxtı atqaz eləyər. Sonra sən gedib onu narahat eləyəcəksən. Daha hələ biz ondan sonra bir də getdik oraya detdoma. Dedik ki, bəlkə bunun müdürü də o uşaqla, valideynlə görüşsün eləsin. Dedi, yazıqdır. O uşağı bədbaxt eləyir. Bu özü də tək yaşayır orada, özü də xəstədir. Özü də görürsünüz ki, oturacağının altına əlində şey gətirir, qoyur altında oturur. İndi sağlığı ilə bağlı problemi var, o önəmli. Ay, sağ ol. Özü də dedi ki, mənim evim bir dənə otağım var, orada tikmişəm padarda, istəyirəm onun uşağına bağışlayayım. Dedilər, sənin uşağın heç nə ehtiyacı yoxdur, ona heç nə lazım deyil, sən uşağı narahat eləmə. O yaşasın, yaxşı ailəyə gedib. İki dəfə getmişik həmin detdoma, özü mən aparım. Yoxlayın detdomdan, şəhərdəydi, şəhərdəki detdomdan. Rəylə xan, təşəkkür. Bu bir daha təsdiqləyir ki, qız sağdır və hansısa evdə yaşayır, kiminsə balası kimi. Rəylə xanımın zəngi bizə bir daha bunun təsdiqini verdi. Bəli. Mənim üç otaqlıyım var, quxunə ilə üç otaqlıyım var. Bir saat bacım qızına vermişəm, 8 daş üstündə, o yaşayır üstündə. Padar çox uzaq yerik. Mən buna demirəm. Yerli kənd səviyyətimiz var. Amma bax, sənin haqqında bir neçə şeyi doğru dedi. Yəni, görəm, yerli kənd səviyyətimiz var, yerli bələdiyyəmiz var. Ondan bir dəqiqədə sən örgənsin, bizim Azqabiliz önünə. Gör, mənə çox oğlum böyüm var, yoxdur. Qulaq az. Hə-hə. Amma dediyi bəzi... Kim sörgədib odur, kim sörgədib onu? Az İlahilə dadam tanımıram axı. Olub olmamam. Yaxşı, olub ki, sən... İlahilə dadam tanımıram, ömrümdə görməmişəm. Niyə bu qədər həyəcanlanırsınız? Mən elə biləm ki, İlahilə var bizim kətdə, müəllimdir, əri müəllimdir, köçüb Bakıda olub. Bu ayaqdan nə qədər zəng gəlib? Bu qədər ayağa qalxıdıran zəng olmayıb sizə. Lali xanım, mən yenə də fikrimin üstündə dururam ki, o uşaq bir aylığında yox, bir neçə... Kim ağzını açanda mən biləm də protif gedir.
Əzət, sənə deyiblər ki, bizə bir həftə bax ver. Az kim deyib? Emin, əsafra, durun başıma gözümə çırpım, ağlayım, əsəb xəsə. Amma kim deyibdir ki onu ki? Vəkildə, vəkilin də... Yaxşı. Bir dəqiqə cazə verir. Demir ki, vəkil, xavər həkimi Alkaçqada tutmuşam. Bir dənə vəkil olub orada. Xavər xanımla xəbər al gələn ki, padardan sən qızı nə xəbər verdin? Bax, amma sən birinci Rəhlə xanım danışanda sonradan dedin, aaa, xatırladım. Elə biləm o Rəhilə də, deyirəm ki, bizim qonşumuz Rəhilə bəl köçüb gəlib Bakıda olurlar. Amma Rəhlə xanım deyir ki, bir həftədən sonra, Rəhlə xanım necə olub bir həftə sonra? Getmisiniz? Mən ona bibim oğlu ilə gəlirəm Padara. Hə. Çıxıb gedirəm. Bir həftə sonra... Hə. Bə, deyirsiniz, bizdən bir həftə vaxt istədilər, sonra nə dedilər o bir... Elə, bizə bilirsən necə, Nalə xanım? Bəli. Ona demədilər, dedilər, sən imtina eləmişsən uşağı. Ərzə şeylər, qol çəkmişsən, imtina eləmişsən. Mən birə şey elədim, xaiş elədim, oyan, buyan, belə ki, hazırdır, nədir, doğrudan dedilər ki, mən sizə elə belə deyərəm də vəzir. Deyim ki, o uşaq gəlməz, o uşaq yaxşı yerdədir, yaxşı ailədədir. Uşaq deyim ki, mənim atam da, anam da bütün bura, uşağı trivoş deləmək olmaz. İmtina eləyib bu. Ha, uşaq özü imtina eləyib deyirsiniz o. Bəli, bəli. Bu imtina eləyib uşağın altında verir. Ha, bu imtina eləyib uşaqdan. Bu eləyib uşaq da, onlar da imtina eləyib. Deyib, daha aparım körpə vaxtından atasın. Özlə ki, bu deyir ki, atası öləndən sonra, mən buna dedim. Dedim, bə sən atın öləndən sonra neçə il keçib? Sən ərə gedincə gəlim uşağı tapıydın da, dedin, nə bilim? Ha. Özün psixi biraz belə özündə problem zad var. İndi o uşağın ailəsi yaxşı ailədən, yaxşı nəsildən heç onlar üzə də çıxmazlar. Üzə çıxarlar, gəlməzlər axı, heç bunu qabil eləməzlər. Mən gedmişəm, görmüşəm, daha çatmışam onun axırına. Tanıyırsınızsa bizi də tanış eləyin də. Hə? Bizi də tanış eləyin. Kimi ilə? Onlarla. Onlarla mən necə tanış eləyə bilərəm? Mən onları görməmişəm, bax. Mən o müdürlə danışmışam, müdürlə. Yəni, ailə ilə bağlı heç bir informasiyanız yoxdur. Hansı anı ilə? Yox, sizin özünüzün ailə ilə bağlı ki, evlatlı... Yox, yoxdur. Profesor mənə dedi ki, bax, belədir vəziyyət. Ancaq bu özü imtina eləyib, ərziyə qol çəkib, verib. O düzdür. O da ki, mən müdür dedi. O düzdür. Mən onları ailə dedi ki... Axı, buna dedi, gəlməzlər, onlar verməzdir, dedi, imtina eləyib. Uşağın yeri də yaxşıdır, ailəsi də yaxşıdır. O dedi, heç vaxtı gəlməz. Mənə dedi ki, Rəhlə xanım, mən dedim, bir maraqlanım da belə elə. Öz aramızda, izzətsiz, abunsuz, öz aramızda ki, bəlkə gələ bilər anası ona, nə bilim, ev verəcək, nə verəcək. Sonra getdim yanına, dedim, boş söhbətdir. Onlar heç, onların heç nə lazımdır, o arvadı heç görmək, istəmirlər, tanımam istəmir. Aydındır. Təşəkkür edirəm Rəhlə xanım. Yenə deyirəm, telefon zənglərimiz. Allah başını üstə görər, Allah ilə danışar. Mən də oturmuşam, burada çox ifşalar deyirəm ki, duram mən bilirəm. Bu xanım deyir ki, mənim atam uşağı əlimdən aldı, apardı, verdi. Ata uşağı verə bilməz, onu qəbul eləməzlər. Ona görə ki, ana özü getməlidir, içəri girməlidir, qol çəkməlidir və uşaqdan imtina eləməlidir. Və ondan sonra uşaq qəbul eləyir. Elədir, ola bilər ki, o qanuni yolla bəli, tam bu formadadır, amma ola bilər ki, ata gətirib, maşındaca ona qol çəkdirib, hər şey ola bilər və mənim çoxdan gözlədiyim bir zəng var idi Əzətlə bağlı, o da Ağa Hüseyn idi. Onda mən burdan müraciət eləyirəm, kim Əzətə tərif deyəcəksə, zəhmət olmasa, təsir dairəsində, qaynar xətinə zəng edəsin. Ağa Hüseyin, Ağa Hüseyin olsaydı, mən burada nə gəzirdim ki da? Mən burada nə gəzirdim ki? Biz də ona onu deyər, sən də deyərsən, deyərsən sən Ağa Hüseyin olsaydı, mən nə gəzirdim burada? O çox söz deyəcək, bilmirəm mən nə deyəcək. Qoşaq telefon zəngini. Buna qədər Tünzalə xanım, Narınç Psixologiya Mərkəzinə müraciət edən bir balamız var. İndi onu dəvət eləyəcəm. Bura siz gəlin, siz yaxınlaşın. Bir videosunu sizə onun izlətdirək, sonra balamızı burada danışdıraq. Əgər tamam bizlikdir deyirsinizsə, o balamızı sizə əmanət edək. Talıbova İzafə, Ağayev Tunarın nənəsiyəm, Sumqay şəhərindən gəlmişəm. Uşağın güclü kəkələməsi var. Uşaq
oxuduğu şeyi tələffüz eləyə bilmir, əsəbləşir, ağlayır. Tunar, salam. Salam. Necəsən? Yaxşıyam. Hardan gəlmisən? Xəzər bağlarından. Xəzər bağlarından. Bizə qonşusan? Harda yerləşir abi? Ləhiş bağlarını bilirəm. Xəzər bağları Sumqayıtdadır deyəsən. Sumqayıtdan gəlmisən? Hə. Xoş gəlmisən. Sən neçə yaşın var? 7. Neçə? 7. Neçənci sinifdə oxuyursan? 1. Neçə alırsan dərslərindən? 4. Hansı dərsi daha yaxşı oxuyursan? Ay Tuna, sən de görüm, sən böyüyəndə kim olacaqsan? Əsas odur. Polis. Polis, niyə polis? Niyə polis? Niyə? Hə. Niyə? Nənəni çox istəyirsən Tuna? Hə. O kimdir? Nəfərin. Nə? Nəfərin. Niyə bura gəlmirsən Ay Tunar? Ondan danış Lalə xalaya. Mən belə başa düşürəm ki, Tunar sağalıb gəlib. Yox, Lalə xanım, Tunar gizlədir kəkələməsini. Amma bacarır. Bəli. Bəzi uşaqlarımızda belə texnikalar olur. Aha. Özlərini kamuflaj edirlər bu formada. Qısa cavablar verərək, donuq cavablar verərək kamuflaj eləməyə çalışır. Tunar, sən Sumqayıtdan bura nə ilə gəldin? Nə deyim? Maşrut. Maşrutla? Hə. Maşrutla gələndə yolda nələri, kimləri gördün? Maşın, bir də motosiklet. Motosiklet, sonra? Sonra nə gördün? Kimləri gördün? Velosiped. Velosiped, sonra? Sonra? Bugün məktəbə getmişdin, Tuna? Məktəbə? Mən belə deyim. Məsələn, mən məktəbə gedim, mən kəkələmədən çox, ola bilər ki, bəli, var texnikası var, uşaq gizlədir, amma mən gerçəyi demək fikrindəyim. Düşünürəm ki, o fikrini, bəli, fikrini daha çox cəmləməkdə əziyyət çəkir. Birlikdə bəlkə də ona görə ki, siz demiş, fokuslanır doğru tələffüsə və digər tərəfi unudaraq doğru tələffüs edir, amma o fikir yayınıb deyə onu cəmləşdirib. Mən doğru məncə informasiyanı nənə verəm. Nənəsi, deyə görüm, çünki mənə kəkələmə deyildi, amma məsələn, burada gördüyüm qədər qısa lakonik cavablar verir. Evdə necədir vəziyyət? Öncə sizi salamlayıram, ekspertləri salamlayıram. Ona həkimlərdə rəy verib 4-cü dərəcədə kəkələmə. 4-cü dərəcədə? Bəli, qarışıq növ kəkələsi. O zaman bu profesional bizdən gizlə. Səni təbrik edirəm. Əslində o videoda tam aydın şəkildə görsətdi kəkələməsini, qarışıq növ kəkələmə. Mən sizə müraciət eləmişdim. Məni Narıç xanım Sumqayıt filialına dəvət elədi. Uşağın burnunda artıq əti var. Dedi, bizim müalicəmizin effekti olmayacaq. Artıq əti götürülməlidir, bəli. İndi dəvət olunmuşam bura, sizə minnətdarım, qabaqcadan sizə təşəkkür edirəm. Neçə ildir nənəsi kəkərləyir qabaş? Uşaq 3 ildir belədir. 3 ildir belədir. Uşağı aparmadığımız yer qalmayıb, heç bir effektin görməmişik. Axırda bura gəldik. Məktəbə gedir. Məktəbə gedir. Dərslərini danışa bilirmi ona? Yox, adi bir, məsələn, adi bir nəysə Azərbaycanı hərifləyir, o sözü deyə bilmir ki, Azərbaycan. İndi mən onların hamısını görmək istəyirəm. Sən mənə de görüm, sabah Novruz bayramı gəlir. Novruz bayramından nə bilirsən? Novruz bayramına. O tonik tutulma. Nə? Bu danışda, bu neynirlər? Məsələn, yumurta döyüşdürürlər, keçə kösağı. Bunların hamısını de görüm. Yumurta döyüşdürən noğunuz. Aha. Bəli, şey. Bəli, 4-cü dərəcə vardır. Ağır növdədir. İndi bunu deyə bilərəm. Bəli. İndi gəl keçək bura. Oxuya bilərsən, nə hərif yazılıb? Bak, burada, mən göstərdiyim yerdə. Burada. T, sonra? T, ın, a,
Z I E. Ne oldu? Tünaze. Seni veririm Tünaziye. Mene verir seni. Tünaze. Ay sağ ol. Beləliklə, əmanətsən Tünaziyə. Bunu da oxu qutaraq. Mən onun familiyasını da bilim. Şey. A. A. S. I. A. N. O. V. A. Nə oldu? Ova. Tünzalə, ovaya əmanətsən. Danışdıqsa əmanətimizi layiqincə inşallah 2 maksimum 3 ayın tamamında qaqaşı sağlam bir formada. Mən sizdən nə istəyirəm? Mən istəyirəm ki, o gələndə bax bu videonu saxlayırıq, xatırlayacağam. O gələndə mən bir cümlə verim, o cümləni oxusun. İnşallah. Sizdən inşallah. Bax, bu biz o möcüzələrdən istifadə edəcəyik, bu sehirli möcüzəvi aparatlarımızdan istifadə edəcəyik. Çünki nənə deyir ki, mən getmədiyim yer qalmayıb. Nə qədər müddət aparmışsınız onu? 3 ildir belədir, 3 ildir aparmışıq. 8 ay birinin yanında olmuşuq, 6 ay birinin yanında olmuşuq. Mən Narıç mərkəzinin Sumqayıt filialında olmuşam, gənclik filialında olmuşam, mən gözümə şahid olmuşam. Neçə analar sevinə-sevinə o qapıdan gedirlər. Bu bilirsən nə deməkdir? Sənin başqa mərkəzlərdə dediyin 3 il, Narınç Psixologiya Mərkəzində ekvivalenti bərabərdir 3 aya. Maksimum. Sağ olun, teşekkür ederim. Görmədiklərini 3 aya görəcəksiniz. Aparat da qoşacaq başına, qalacaq tam eləyəcək, təsir verəcək sizə. Birinci orada onun... Narınç Psixologiya Mərkəzidir. Narınç adı var, ikinci də Tünzalə xanım. Bunu da deyim ki, onun əmsi qazidir. Yəni bir qazi ailəsinə köməkli eləmiş olursunuz. Ona görə də o uşaq həmişə deyir ki, mən polis olacağım, əmmin qısasını alacağım kimdənsə. Bizim də borcumuzdur ki, düşmənlərdən. Polis olaraq əmrlərinin qisası alınıb artıq. Ünsiyyətini bərpa edir Lalə xanım. Nitq bizim ünsiyyət vasitəmizdir. Sağ olun, dəyməz. 3 ay sonra görüşəcəyik sizə. Pozuntu varsa Lalə xanım, ünsiyyət vasitəmiz pozulur və davranışlarımız pozulur. Birinci də rəftar nitqimizdədir. Yəni bütün sahələrdə nitq önəmlidir. Pozuntu varsa təbii ki davranışa da sirayət eləyəcək, zəkaya da sirayət eləyəcək. Amma biz bunu çox böyük dərd etmirik, çünki Narınç Psixologiya Mərkəzi də var, Tünzalə Aslanova da var. Öhdəsindən ki gəlirəm. Bir dənə sual verirəm, gedirsən evə. Tamam. Yəqin ki bayrağımızı çox sevirsən. Hə. Rənglərini de görüm. Şey mavi. Bəli. Qırmızı. Bəli. Yaşır. Sənə halal olsun. Get. 3 ay sonra görüşərik səllə. Sağ olun, uğur olsun. Əzət eşidirəm. Lalə xanım dedin. Yaxına gəlim. Yenə qulağıma deyəcəksən. Cəmaət sonra bizdən küsəcəyi. Canım sağ olsun. Deyəcək ki, hər şeyi gizlədirsən. Bəlkə deyirəm, hədiyəni açım sonra deyəsən. Necə? Sənə gələn hədiyəni. Artıq açıqladım. Çünki bu hədiyə məhz sənə gəlib, sənə əzət. Hədiyə gözümə görükmür. Hə? Hədiyə gözümə görükmür, əsəb götürüb bədənimi başına. Aaa, bugün əzət məni təəccübləndirməyə davam edir. Qulağa sözüm var. Əzət, amma deyirlər ki, Ağa Hüseyin artıq telefon xəttindədir. Yoxdur, qoşma deyirəm da, deyirəm qoşma da, Lalə xanam. Əzət, niyə evladından maraqlanmamısan? Ailəmiz gəlmədə ayrıldıq. Niyə evladın tək böyüyüb? Bunların hamısını soruşmalıyıq da. Yox, yox, xaş edirəm, xəbər almaq istəmişəm. Mən soruşma, deyə, alo, deyim qulağa artıq xəttədə, alo. Lalə xanım, deyirəm qoşma. Əzət xanım, olmaz belə bir şey. Yenidən yaradaq. Leyla Zülfüqarovaya təşəkkür edirəm. Təsir dairəsinin xüsusi sponsorlarındandır. Türkiyədə ixtisaslaşmış lor cərrahımız Leyla Zülfüqarova inşallah 13 apreldə Bərdə ömürdən pay, 14 apreldə isə Qəbələ həyat, mən ilk dəfə gedəcək deyə sağlam həyat tibb mərkəzi, bəli əzbərləyəcəm artıq bunu, sağlam həyat tibb mərkəzində olacaq inşallah. Sədan Xankişiyevə təşəkkür edirik. Təsir dairəsinin xüsusi sponsorlarındandır.
hallarından biridir və diş implantasiyası, diş həkimi, ağız üçənə cərrahiyası ilə bağlı 27 apreldə Şəmkirdə pasiyent qəbulu həyata keçirəcək. Sevinc Əhmədovaya təşəkkür edirik. O da bizim xüsusi sponsorlarımızdan biridir. 20 apreldə Şəmkirdə, 21 apreldə Ağcabədidə pasiyent qəbulu həyata keçirəcək. Leyla Bayramovaya təşəkkür edirik. Süd vəzi mütəxəssisi Türkiyənin ən məşhur xəstəxanalarında təkmilləşmə kursları keçən mamoloq onkoloqumuz inşallah 20 apreldə Şəmkirdə, 21 apreldə Ağcabədidə, 28 apreldə isə Şəkidə pasiyent qəbulu həyata keçirəcək. Yeganə Rosi bəbəyə təşəkkür edirik. Cərrah mama ginekoloqumuz Yeganə Əliyeva Şəmkirdə 27 aprel tarixində, Şəkidə isə 28 aprel tarixində pasiyent qəbulu həyata keçirəcək. Nazlı Qasımova bizim gastroenterolog hepatoloqumuz olaraq inşallah 20 apreldə Şəmkirdə, 21 apreldə Ağcabədidə, 24 martda isə Gəncədə pasiyent qəbulu həyata keçirəcək. Bəhruz ağayə təşəkkür edirik. Bizim uroloq, androloqumuz inşallah 21-i Ağcabədidə, 27-si isə Şəkidə pasiyent qəbulu həyata keçirəcək. Uroloq, androloq, cərrah olaraq Röya Musayeva, vertebroloq, osteopatımız olaraq inşallah 27 apreldə Şəkidə, Şəmkirdə, daha doğrusu 28 apreldə isə Şəkidə pasiyent qəbulu həyata keçirəcək. Günel Ümit yenə də uşaq nevroloqumuz olaraq 13 apreldə Bərdədə Ömürdən Pay Klinikasında, 14 apreldə isə Qəbələdə Sağlam Həyat Tibb Mərkəzində pasiyent qəbulu həyata keçirəcək. Kamil Cəfərov bizim rinoplastikimiz, tibb elmləri üzrə fəlsəfə doktorumuzdur. Burun və təkrar burun əməliyyatlarını icra edir. Günay Əliyevaya təşəkkür edirik. Günay Əliyevanın canlı əməliyyatı bitdi, amma canlı növbələri, qəbulları isə davam edir gözlə bağlı. Leyla Medical Center-da 7-24 fasiləsiz uşaqların sağlamlığı ilə bağlı qəbulları, reanimasiya otaqları, həkimlər fəaliyyəti təmin edilib. Narınc Psixologiya Mərkəzi az öncə dediyim kimi təşəkkürümü bildirirəm və inşallah 27 mart tarixində Xırdalanda olacaq Narınc xanım uzman klinik psixoloqumuz olaraq pasiyent qəbulu həyata keçirəcək. İstanbul NS-ə bir daha təşəkkür edirik. Xüsusi sponsorumuz olaraq Türkiyənin Uşaq Ortoped Akademiyasının həkimi Dosent Barış Görgün 0-18 yaş aralıqlı uşaq və yeniyetmələrin qəbulunu həyata keçirəcək və Slavyanka'ya yenə də minnətdarıq, çünki Slavyanka süfrələrimizi bəzəməkdə təbii bulaq suyumuzla yanaşı limonadları ilə davam edir. Və mən də ay Əzət. Ay Əzət. Burada sənə hamı protiv getdi. O mənim fikrimi dəyişdi. 39 ildə olardı da sən protiv adını çəkməyəm. Dediyin əks denə, xahiş edirəm. Yox, istəmirəm, 39 ildə çəkmədi, harada qaldı? Bilmədi uşağı harada. Belə istəmirəm, belə yapışaq dağılır. Belki başqa şeylər deyəcək. Qoşma günə. Mən də onun sual vermək istəyirəm ki, ay Ağa Hüseyin, Əzəti niyə meydanda tək qoymuşsan? Valla xanım, Ağa Hüseyin də sizinlə danışan, gör nə deyirəm. De. O evlatlar əgər mən evladım idi, sağ? O uşağı evlə nöşə parıb verdi, elə gətirmə veriydi, da? O atası idarə edirdi, onu eşdirsən nə deyirəm? Onu atası idarə edirdi. O bilirsən, məqsəd nə idi orada, mən sizə dəqiqliyinə deyim də vəziyyəti. Sənə qisas mı almaq? Vəziyyəti mən dəqiqliyinə sizə deyim də, nətərdə orada vəziyyət. Deyin, deyin. O deməli, o Əzəti mənim atam vəsiyyə eləmişdir, mənə ki, alarsan onun qızın. Eşdirsən? Mən də almışdım, eşdirsən? O öydə olan bütün sirləri gelib atasına deyirdi. Atası da gündə polis arasın dedi. Gündəli, sabah atılır deyim, mən də axşamadan orada idim o da. Ne edirlər orada? Hara məktub yazırdılar? Məktub yox, rəsmi üzücə. Biz də bu istəyib ki, məktub dursun. Bir də ki, mən o qızı alandan sonra, onların məktub fikri o idi ki, onlar mən Əzəti yox, mən Əzəti almağım yox, Əzəti mən alıb öylərində otuzulmaq fikrində idi. Əminin fikri mi oydu? Hə, onların fikri, ümumiyyətlə ailələrin fikri oydu. İndi bunu başa düşdük, yaxşı. Bax, uşaq sizin uşağıdır. Bizə də qoy deyim qutarım. Sonra o uşaqlar anadan olandan sonra, o deyir ki, uşağım olub, o yalan deyir, üç uşaq olubdur. Sizdən üç uşaq olub. Bəli, üç uşaq olubdur. Bə, o bir anı? İkisi ölübdür.
Birində uşaq evinə veriblər, özləri imtina ediblər, gətirməyiblər. Eşidirsən nətər olub? Bu adamda eşidən uşağa qarşı xəstəlik var idi. Eşidirsən nə deyirəm? Alo. Eşidirəm. Bu uşağa qarşı xəstəlik vardı. Bunun doğduğu uşaqlar durmurdu. Aydındır siz üçün nə deyirəm? Genetik problem, qohumsuz da, əmi qızı, əmi oğlusuz, genetik problemlər çıxır. Mən də həkimlərə müraciət elədim dəfələrlə. Mənə deyirlər ki, onun 50 dənə də uşağı olsa durmayacaq. Bəs o birisi biri nətər olmuşdu, durmuşdu? İndi Allahdan olan ki, bu qismətdən qalıb, durubdu. Deməli, o... Yaxşı, o uşaq hardadır indi? Bilmirəm hardadır. Onlar özləri bilirlər. Onlar o özləri idarə edirlər. Siz də valideynsiniz də, indi əzət anadır, siz də atasınız da. Niyə bilmirsiniz ki? İndi bir dəqiqə, mən o uşaqla maraqlanmışam. Amma tapa bilməmişəm vaxt ikən. Bəs deyirlər, heç maraq... Yaxşı, evladınız... Nəsimin məhkəməsinə getdim, bir nömrəli uşaq evinə getdim, mənə yerin demədilər, eşdirsən, mən onu çox axtardım. Yerin axı özü də bilmir, nətər desin? Ay, nöş bilmirlər, onlar hər şeyi bilirlər, o bilmədilər. Nə oldu elə, mən baxıram o televizyonda, o hər şeyin yerin dəqiqliyi ilə deyir orada, nə oldu, mən də torşam da bilmədi. İndi siz fikirləşirsiniz ki, əzət uşağın yerin bilir, onda burada nə gəzir? Yox, o vaxtı verdiyi yeri. Başa düşdüm. Oradan götürüblər uşağı. Oradan götürüblər, onlar adresləri düzgün versiyidlər, mən müraciət edib tapardım vaxtında. Yaxşı, indi onu vermədilər, tapmadım. Bu biri uşağın əldə dünyasını dəyişdi. Bəli. Niyə heç maraqlanmadınız, bir getmək? Mən valla maraqlanmadım, belədir ki, onlar məni top tüvəngə qoymuşdular, top tüvəngə. Onlar məni öldürmək istəyirlərdi, mən öydə olsun, gecə yatmırdım, başqa yerlərdə qalırdım mən. Evladı ölən atanın nə topçu? O, mənə üstübə bəlkə 20 dənə xuligan göndərdilər. Mənə öldürtürmək istədilər. Onlar Afasla ailə edilər. Onların yəni o evlənəndən sonra tamam onların da... Əvvəlin bilirdim Afasla ailə edilər. Mən dedim, qızdan evlənəndən sonra bunlar yumuşaqlar, normal ailə olarlar. Baxdım, görüm ki, bunlar daha da qatilləşdilər. Öz əminiz qızı deyə. Əminlə də rəhmət yatamın söhbətin deyirsən, səhə gərəri... Onlar özləri yaxşı bilirlər hər şeyi. Onların özlərinin daxil işləri olubdur. Onlar biri-birin deyəndə o mənim atamı tutdurub, tutdurmayıb, neyniyib, nə qayrıb. Onların özlərinin daxil işlidir. Nə də mənim atam onun atasını tutdurmayıb. Yaxşı, əgər biri-birini tutdurubsa, bir-birlərindən... Yox, biri-birini yox. Biri-birini yox. Onda atanız niyə vəsiyyət eləmişdi ki, qızal? Al, bədbaxt elə yoxsa al xanım elə. Bunun bizi ilə işi olmasın, normal dolanaq. O öləndə oturmədən gəldi. Barışıq üçün sizi nigah masasını otuzdurdular ki, ailələr arasında barışıq olsun. Ay, sağ ol, söhbət o idi. Siz də düzəltmisiniz də, sağ olun. Düzəltməz, düzəltməz, düzəlməz. Də əyrini nə düzələcək ki? Buyurun. Hər vaxtınız xeyri olsun. Hörmətli danışan, elə danışırsan idealdır hər şey. Məni öldürərdilər, məni... Birincisi dərəbəli deyildi. Siz evlənən vaxtı Sovetin dövrü idi. Qanunlar daha ciddi qorunurdu, bu bir. İndi biraz liberallıq var deyənə, bu azadlıq var deyənə insanlar nə istəyirlər, danışırlar, deyirlər, hərəkət edirlər, bu bir. İkincisi də, yaxşı, atanız alırdı. Və sizin özünüzü, şəxsiyyətinizə nə olub ki, bu yazıq qızı bədbəxt edirdiniz. Bu sizin üçün nə idi ki? Bu sizin üçün vasitə idi mi? Siz bunu atamla qardaşı dalaşır deyənə, müharibə eləyir deyənə qurban quzu olaraq bu qadını götürürdünüz və bu qadının bütün psixologiyası pozulub. Əlbəttə belə bir qadının uşağı olmaz və yaxud olubsa həmin qadını bilmə olmaz elə. Bəlkə də atası ilə birlikdə siz birləşib imza atmışsınız, həmin uşağı satmışsınız. Biz elə onu bilmirik, biz onu araşdırırıq. Görək bu qadının həmin o qız uşağı satılıbmı, verilibmi, nə edilib, biz elə bunu bilmirik. Bəsdirində yalanda hamınız mələk olursunuz, bir dənə qaradlarınız çatmır. Və bu qədər problemi sonra tökürsünüz televiziyaların üstünə, dövlətin üstünə, məmurların üstünə, ictimai xadimlərin üstünə. Əzət, sözün varmı? Səhv deyirəm. Yox, sən sağlığın. Ağa Hüseynə. Yox, sağlığın. Ağa Hüseyin, eşidirsiniz mi? Niyə sizi müdafiə eləmişsiniz, Əzət xanım? Sonra da deyirlər ki, onun üzərinə gedirsiniz. Müdafiə edin də. Ağa Hüseyin, eşidir mi məni? Deyin elə olmuyor, maraqlı. Mən 30 ildir onu, 30-40 ildir mən onundan söhbət eləmirəm. Nə olsun, indi özünü müdafiə elə. Eləmirəm. Ağa Hüseyin, eşidirsiniz mi məni? Eşidirəm, amma tam araşdıra bilmirəm, nədir? Tamam. Deməli, biz sizlə danışdıq və bəlli oldu ki, siz qızınızın axtarışını özünüz də ondan ayrılıqda həyata keçirmişsiniz, amma heç bir nəticə əldə eləməmişsiniz. Düz. İndi birdən biz sizin qızınızı tapsaq. Hə. Hə.
Mənim kızımı tapanda mən bilmirəm o kimdədir, haradadır, nədir. O 39 il bundan qabaq vermiş adamdır. İndi onun talihi hansı əllərdə olub Allah bilir onu. Mən o adam bilirəm. Yəni məsləhətdir ki, heç axtarmayaq. Yox, məndən olsa yox. Bunu bilmək istəyirdim. Təşəkkür edirəm. Bu cavabı almaq üçün mən bayaqdan sual verirdim. Ay müəllimə, belə adamı qoşmaq lazım deyil heç. Bax Lalə xanım, məsələ ondadır ki, bu əvvəldən də eyni deməli dövlətlər də o uşaqlar bir-birləri ilə dava eləyəndə çalışırdılar ki, kimsə kiminsə qızın alsın və yaxud qızın versin, arada barışıq olsun. Və bunlar da güya ki, demək, oğlan gəlir. Əzətdir, iki qardaşın qurbanı olur, barışıq qurbanı, amma tam əksinə. Alıb bu qadını ki, arada barışıq olsun. Amma barışıq ola bilməzdir. Ona görə ki, bu kişinin atası bu qadının qardaşını tuturub, belə də tuturub, orada nə bilim, yenə xananı yandırıblar, nə bilim, adam ölüb. Və atıblar bunun qardaşının üstünə. Əzət. Çox cəncəllər. Ağa Hüseyin nə deyir? Ay Əzət. Ağa Hüseyin nə deyir? Deyir uşaq 2 deyil, 3-üdür. Az deyir də, az. Mən nə boy deydim ki, 3-dən uşaq doğanlar. Ay Əzət xanım, deyən uşaqların atası deyir. Elə belə adam demir. Uşaqların atası deyir ki, təcrübləndirə gedir Əzət. Adam yığıb deyəndə 3 deyəydin ki, nə vaxt 3 olub, 2 idi, ay bəli. Bir dəqiqə kürdə. Bəlli məsələdə aktivdə də qalmış olar. 1985-ci ildə aprelin 7-si Kürdəmir önü doğum öyündə yoxlanıbdır. Doğum öyündə yoxlana bilər, orada görək uşaq 3 olub, 2 olub. Telefona bir mesaj gəldi. Yenə deyirəm, bugün bizə bir hədiyə daxil oldu. Bu qutunun içindədir. Mən qoymuşam bu qutunun içinə. Hədiyəni Əzətə göndərdiklərini zəng edib bizə dedilər. Sağ olsun. Allah köməklər olsun. Bəli, biz səndən çox həyəcanlanırıq ki, onun içində nə var? Bəli, bilmir içində nə var. Sözün açığı yenə deyirəm, bu hədiyə məni çox təəccübləndirdi. Mənəvi dəyərim. Təəccübləndirməkdən daha çox təsirləndirdi. Təsir dairəsinə saldı məni. Bunu edən adamın hərəkəti. Çünki hədiyənin mahiyyəti çox önəmli deyil. Özü də zəng edib deyir ki, bunu mən bu qiymətə almışam. Mən də dairəsinə salır ki, siz hamını təsir dairəsinə salırsınız. Bilirsiniz necə, Şəfqə xam, siz deyiləsiniz. Ümumiyyətlə, biz insanların böyük addımlarını görəndə, bəzən həqiqətən də sən 20 manat pulla böyük addım ata bilirsən. Söhbət real təsirdən getmir, də ruhi təsirdən getir, Şəfqə xam. Və mən bir daha gördüm ki, bizim tamaşaçı, məhz təsir dairəsi adına danışım, hərə öz adına danışsa yaxşıdır. Nə qədər diqqətli imiş, nə qədər həssas imiş və nə qədər geniş ürəkli imiş. Əzatın o paltarları, o əyəqqabısı. Çox o...
Mən hədiyəni artıq göstərirəm. Və bu hədiyə bir cüt ayaqqabıdır. Çünki o bu studiyaya gələndən evdə geyinən tərliklərdən istifadə edirdi. Və o gündə qəfil gəlib qaloş, bu gündə həmən o qaloşdadır. Qaloşdur, ayaqqabı giymişsən. Bugün ayaqqabı giymişsən. Hə, altını sıxmısan. Ayağımı, ayaqqabı giyə bilmirəm, ayaqqabım yoxdur. Ayaqlarım hamısı qıçım tuzlu giyə bilmirəm. Qulaq as da indi. 42 dedim, 42 də alıb göndəriblər. İnşallah olacaq əyninə. Sən onu bugün geyinib gəlmişsən, amma neçə gündür? Giyə bilmirəm, ayaqlarım tuzlu giyə bilmirəm. Ay xanım. Ayağım göynəyir. Nəysə deyəcək indi. İndi mən bilirəm, ayağın göynüyür geyin. Mən onu demək istəyirəm ki, sən izləyicinin diqqətinə bax ki. Məsələn, biz belə danışırıq, üzləri göstəririk də. O, orada görüb ki, o neçə gündür ayaqqabısızdır, tərlikdə gəzir. Ev tərlikdə. Mən biabır edir, istəmirəm heç onu ayaqqabısını. Necə? Nə dedi? Cəmat içində mən biabır edir, istəmirəm heç onu ayaqqabısını. İstəmirəm deyir onu ayaqqabısını. Kimin ayaqqabısını? Elə izləyicinin. Siz bilirsiniz bunu kim göndərib? Bu naşükür qadındır. Bunda buna insanlar yaxşılıq eləmək istəyir, xeyir yox. Hər kəs öz aqibətini yaşayır da. Hər kəs öz aqibətini yaşayır. Lala xanım fikir verməyin. Mən sizə söz deyim. Mən ikinci dəfə bugün ikinci dəfə təsir dairəsinə düşdüm. Amma bu dəfə fərqli. Həqiqətən də şokdayım. Sən bunu kimin alıb göndərdiyini bilirsən? Yox, Allah haqqı bilmirəm. Bəs onda niyə deyirsən məni biabır elədi? Cəmaət sənə jest edib, mən o qədər toxunub, mənə o qədər təsir eləyib ki, bir insanın sən düşüncəsinə bax, qadın bizə zəng edib, özünün vaxtı olmadı gəlməyə, adam yemək bişirir, onu satır, onunla pul qazanır. Dedi ki, mən gördüm 3-4 gün o tədlikdə gəlib, bu ayaqqabını mənim adım ona verin, ayağı. Valla. İndi mən sadəcə təsəvvür edirəm ki, onu o ürəklə alan qadın bu reaksiyanı gördü və indi deyir ki, ona görə deyirlər ki, yaxşılıq eləmə. Biz yaxşılığa necə belə... Deyirəm, Allah köməyi olsun. Bayaqla birinci dedim, dedi, əqqabı gəlib, dedim, Allah köməyi olsun. Lala xanıma birinci dedim. Lala xanım, indi bildiyiniz Əzət xanımın 39 il niyə övladından bir xəbər yoxdur, tapa bilmir? Hə. Bax, hər kəsin xasiyyətinə görə belə olur. Yuxarıda baxan bilir ki, mən nə eləyir, amma mən çox üzrəyirsən, bağışlayın, inşallah. Mən sizə təşəkkür edirəm. Mən o ayaqqabını göndərənə təşəkkür edirəm. Mən xalqımıza təşəkkür edirəm. Çünki artıq biz... Siz inanın, bu mənə olsa, mən bunu giyinərəm. Lala xan, biz... Mənə çox təsir etdi. Necə, o adam bunu nə ürəklə alıb? Bravo, Lala xan. Düzdür, mən 42 geyinmədiyim üçün böyükdür, amma bugün məmuniyyətlə... Amma yaraşdı sizə. Qəşəyindir, hə. O hansı, o... Rahat da, qəşəng də ayaqqabıdır. Nətər də əzət? Əla. Əla. Hə? Əla. Əla? Bəli. Amma sənə gəlmişdi. Sağ ol, verdim sənə. Hə, mənə verdin. Ay, payın artıq olsun, ay əzət, payın artıq olsun. Görmüyü bey, Lalə xanım, o qədər ki sevgi görmüyüb, ötürülən sevgini də qəbul eləməyə də zorluq yaşayır. Mən həqiqətən də çox təəccübçünə, var mı burada 42 geyinən böyük bədən? Amma bu 42 deyil, mən 39 geyinirəm, haradasa 40-41 olar. O Çin razmeri, Çin razmeri olar. Biraz balacadır, var mı 40-41 geyin? 39, mən də 39-am, çox böyükdür. Böhtan, böhtan. Məmuniyyətlə o qadının adından hədiyə edərdim. Əgər kim, siz neçə geyinirsiniz? 42? Elə yerinə düşün. Bircə dəqiqə gəlirəm. Bizim təsir dairəsinin gözəlliyi ondadır ki, gələn problemli adamların mənəvi, psixoloji gərginliyinə baxmayaraq, biz öz mərhəmətimizdən geri qalmırıq.
Lale xanım. Xeyr, o onun adına gəlir. O qadın onu geyinsə də 2 gündən sonra o cırılacaq və yaxud itəcək. Eləmir onu. Bu qadına. O onun adınadır, ona da verilməlidir. Belə bir şey edək. Xeyr. Belə bir şey edək. Aha. Mən kiminsə haqqına girmək qədər heç nədən qorxmuram. Aytən, zəng edin bunun sahibəsinə. Deyin ki, icazəsi varsa o qadına verin bunu. Bir baxışlarına baxın. Nə hansı baxışlar? Şəfqət xanım, o adam, o adamın içindəki daxili duyğular onun kimi. O adamın psixoloji problemləri var. Siz niyə bunu dərk eləmirsiniz? Qəbul eləmirsiniz? Bura baxın, xahiş edirəm. Paltar geyinmir. Mən davaya gəlmirəm. Mən sizə baş qoşmuram. Şəfqət xanım, sizdən çox xahiş edirəm. Sözlərinizə də fikir verin. Nə üçün bunu deyirəm? Bu qadın biz çöldə nə qədər olub siz O oğlan vardı, yadınızdadır, bir gün içində tapdıq onu, anası onu axtarışa vermişdi. Hüseyn. Biz o adamlara kömək edirik. Əzət xanım, haradasa Hüseynə oxşayan bir taleyi yaşayır. Mənə çox pis təsir etdi. Yo. Bu danışır da. Mən indi nə demək istəyirdim? Mən demək istəyirdim. Mən nəyi demək istəyirdim? Bu bilirsiniz, Aydın xanım əlim, bu hansısa pulla, bu hansısa var dövlətlə, bu hansısa təhsillə, bu hansısa, nə bilim, xüsusi universitetlərdən ötürülən bir hissə idi. O qədər avam evdə oturan insanlar metodudur. Var ki, aparıb bir dənə nəyisə, belə bir çöp də versən deyər, bu qadın başa düşmək lazım, anlamaq lazım ki, bu qadın iki qardaşın Aydın xanım, bir də bircə kəlmə demək istəyirəm. Özünüz görmüsünüz, ad günlərində, şad günlərində, Allahın bugünə sonsuz şükürlər olsun. Bu studiyada İğne atsan yerə düşmür gül çiçəyindən. Amma bunların fövqündə kimsə bir güllə içəri girərsə, mən onu özümə verilmiş ən gözəl güllərdən biri hesab edirəm. Və o boyda özümdən böyük çələnglər gəlib bura. Yadınızda da lalə yazılan, nə bilim, bütün güllərdən ibarət olan. Onların fonunda mən o adama hiss elətdirmişəm ki, bax, sənin gülün də mənim üçün çox dəyərlidir. Valla, bunun təhsili yoxdur. Bunun varlısı, kasıbı yoxdur. Bunun pullusu, pulsuzu yoxdur. Bu insanın qəlbindəki bir duyğudur. Mən inanıram ki, indi neçə dənə tamaşaçı pəjmürdə oldu ekran önündə. Amma olmamalıdırlar. Çünki niyə? Baxın, indi biz elə bir dövrdə yaşayırıq ki, böyük mənada xalqın yanında, vətəndaşların yanında dövlət var. Mənim üçün çox maraqlıdır ki, sahibəsi nə deyəcək? Baxın, dövlət var vətəndaşın yanında, amma bu tipli insanların yanında biz olmalıyıq. Bu insanların həyatında çox böyük problemlər yaşayalım. Və onlar, indi də onun, bax, burada psixolog oturdu, baxan kimi bilirsən. Biz bayaqdan Aydın xan müəllimiz. Bir qırağa, deyir 10 gündür, gəldi mənə ömzə qaldı. Mən bakı dövrümdə 10 gün qalmaqdım. Xanım, sən sussan bu yerdə daha yaxşı olar. Mən anlaya bilmirəm. Sən hardan çıxartdın ki, sənə zəng edən qadındır bu hədiyəni göndərən? Sənə deyirəm, bilirsən kim göndərib, deyirsən yox. Sənə deyirəm, niyə belə hörmətsiz elədin, deyirsən, bəs mənə yalandan deyir 10 gündür qalırsan. O deyəm də, mən hamısı deyirəm, məsəbləşdirib da hamısı mənə. Xanım, onun ona nə aidiyyatı var? Lalə xanım, mən bir söz deyim. Bunun o keçmiş həyat yoldaşı əri də gördünüz nə dedi? Axtarmayın o uşağı, mən nə bilim o nə həyat tərzi keçirdim. Bu uşağı evlatlığa veriblər, bunu bir ailə götürüb, çox gözəl tərbiyə edib. Atanın sözlərinə bax, bunlar elə bil ki, bir tapışıblar. İkisi də bir xasiyyət. Nə eləyə Şəfqə xanım? O evdə o uşaq onunsa xoşbəxt ola bilməz. Şəfqə xanım, nə eləyə bu insanları? Heç nə eləməyə. Tamam, çox qəribədir. Ayaqqabının sahibəsi bura göndərən çox qəribə cavab verib mənə. İndi o cavabı deyəcəm, amma istəyirəm birinci Sənan xan kişi mənə bir cavab desin. Aydın xan müəllimlə bağlı. Gəlin görək, Aydın xan müəllimə deməli, hər dəfə deyirdik, gedərsən Sənan xan kişinin yanına, gedərsən. Axır ki, dedik ki, bayramdır, bayram qabağı getmək lazım, Sənan doktor. Onun sizə yalları bu gedin. Məni qoyun gedim ora. Mən çünki pulsuzdur. Pulsuzsa, Aydın xan pulsuz nə desən eləyək. Pulsuz, bəndir, tələdə olur, yaddan çıxarmayın. Yox, Lalı xanım, mən bir gün getdim. Çox gözəl oldu. Təşəkkür edirəm sizə, yəni ailəmizə. Getdiniz, gördünüz mü oradakı avadanlıqları, oradakı əhval ruhiyyəni? Hətta məni xoşlamadığı deyən Şəfqə xanım özü də belə, bir dəfə mən dişimdə nəyəsə ağrı itirədim. O dəqiqə dedi ki, bəs niyə Sənan doktor? Ən gözəl həkim burada. Ən savadlı həkim burada.
Sən niyə getmişsən? İntervyuda da yada salın. O gün verilişin sonuydu deyəsən. Dedim, sən an doktor, birinci gün göndərirəm, Aydın xan müəllimi. Dedim və göndərdim də, müayinə etdi. Gəlin bir o görüntüləri görək. Sonra artıq Aydın xan müəllim deyər ki, nələrdən şikayət eləyib, doktor da deyər ki, çarə nədədir? Axır ki, gəldi, çıxdı bizim klinikaya, Şəfiqə xanımla vuruşdu, dalaşdı. Bax, Aydın xanım müəllimi birinci aldıq müayinəyə. Və indi müayinədən sonra, indi bundan sonra kompüter tomoqramma da eləyəcəyik. Çənənin 3D virtual baxmaq istəyirik ki, sümük strukturları, qaymır cibləri, ümumiyyətlə qalıq köklər, dişlər var ki, vəziyyət düşünürdük ki, kiçik xırda bir işdir, amma burada xeyri müəyyən bir problemləri tapdıq, aşağı çənədə, yuxarı çənədə. Çox güman ki, cərrahi müdaxilə lazım olacaq, sümi köçürmə lazım olacaq, diş implantasiyadan istifadə eləmək lazım olacaq. O qədər də diqqətlə baxırsınız, yəqin ki, sizə hər şeyi detallı doktor izah elədi orada. Birinci siz, buyurun. Buyurun, doktor Şəfiqə xanım. Bir dəqiqə. Ona görə ki, birinci mən getməliydim. Amma nə qədər ki, mən orucam, Rəbbimə qurban olum. Allah qəbul edir. Belə ağzımdakı dişlər yerə tökülsə də mən getmərəm, yayda gedəcəm. İnşallah. İkincisi qaldı ki, bu Aydın xanın ağzında heç diş yoxuymuş ki. Ona görə evlənmiş. Bu suala mən cavab verim. İndi dişlərini düzəltdirəcək, sonra evlənəcək. Şəfiqə xanım. Yeri gəlmişkən, kim dişini düzəltmək istəyirsə görür də 055-210-01-43 nömrəsidir. Bax, bizdə dəyərli ekspertlərimiz Sənan Xankişiyevə müraciət edirlər və buradan da deyirəm ki, əziz Şəmkir, İnşallah doktorumuz Şəmkirə gələcək 27 apreldə ətraf bölgə sahinləri siz də bizim dəyərli ekspertlərimiz kimi ona müraciət edə bilərsiniz. Yenə də 055-210-01-43-dən zəng edib yazıla bilərsiniz. Nə deyirdi sizə yenə Şəfiqə xanım? Bir söz at. Bütün hakimlərin hamısını gəzdirir. Şəfiqə xanım, nömrələri yazdınız da yəni ki, sizə lazım olansa. Biri alıb, biri. Mən biləyəm ki, Şəfiqə xanım da mənim kimi öz dişlərini adi həkimlərə göstərəndə onlar köynə metodlarla düzəldirlər. İndi Sənan bəy baxdı, mənə dedi ki, bax, bu. Özür mən sizə deyim, mən gedəndə çoxlu şeylər öyrəndim, çoxlu suallar verdim. Və məlum oldu ki, mənə köpücü... Adam da müəllimdir, bir-bir hamısını ətraflı cavab verir. Əla idi. Köpücü qoyulmuşdu köynə ilə. Özür yadıma gəlir ki, o həkimin yanına gedəndə o lent fason rengen elədilər, belə tut, elə tut. Amma burada 3-də, 3-də, bəli, 3-də, hər tərəfli, çox asan. Və hər şeyi göstərir. Yeri gəlmişə, Şəfqə xanım diqqətlə baxmadı. Orada çənəmi gördünüz, qızıl rəydə idi. İndi sizin də çənənizinə, sizin də çənənizin şəkilində baxadınız. Qızıl dişləri var. Dişləri gördüm orada parlayırdı. Kənan bəy, Sənan bəyə təşəkkürümü bildirirəm. O mənə hər tərəfli izah elədi ki, bu budur, bu budur. Amma Şəfqə xanımı sevindirməliyəm. Biraz əgər orada sümüyü ilə bağlı əməliyyat olsa, biz onu müzakirə edirik, olacaq ki, yəni ki, deyirdi. Mən biraz az danışacağım, çünki çənəyə təsir eləyəcəkdir. Bu onda ürəcək. Sənə hamısı pulsuz olacaq. Yox, yox, narahat ol. Hardan gəlib, kosmos azadından gəlib, hamısı pulsuz. Bizim ekspertimizdir, Lalə xanım da tapışırıbdır. Həm də biz burada Xəzər TV-də... Mən ailə deyirəm, ailə üzvləri. Onlar ailə deyirəm. İndi Aydın xan müəllim dedi ki, izah elədi ki, bu budur, budur, budur. Nə budur, nə odur. Bizə də izah eləyim, bilək, nədir problemlər Aydın xan? Deməli, yuxarı çənədə Lalə xan baxdıq, sümü yazdığı var. Ümumiyyətlə, sümü yoxdur. Sümü köçürməsi prosesi olacaq. İki tərəfli sümü köçürməlisi olur. Yəni, sinusu qaldırmaq lazımdır. Bu, qocalıqla bağlı deyil, nəzərə. Yəni, başında qara qalar gəlirdi. Vaxtı yoxdur. 10 il gecikmək olar Aydın xan müəllim. 10 il gecikibdir, bəli. Aşağı çənədə də dişi yoxdur, olar xəstə dişlər çəkilməlidir. Allah qoysa, yuxarı çənə yaxşı kariyan sistemi ilə, ostem aktiv sistemları ilə
4 tane implant koyacağız, sinüs lift edeceğiz, sümü köçüreceğiz, hasta dişleri çekeceğiz. Ve bir neçə aydan sonra yukarı çene tam bərpa olunacağı ve oraya dişler koyulacağı. Yani onu da biz size yani təqdim edeceği, göstereceği. İnşallah. Əməliyyatda da Allah korusun çəkilişimiz olar. İmplant sayı ne kadar təxmin edilir? 4. 4 implant. Minimum 4. 2 sola, 2 saha koyulmalıdır ki körpüvari protezler, yani çıxmayan konstruksiya vida ilə. Yani fiksasiya olsun çeneye. Çıxmayan bir konstruksiya olsun ve anadan gelme özü düşün. Tarixi müəllimləşdirdiniz? Müəllim gələn həftəyə istəyir eləmək. Bayramdan sonra. Ne bayramdan sonra. Şəkər bura baklava yemək istəyir də. Gerek bayramı fürsət biləydiniz, bu boşluqda elətdirərdiniz. Biraz şəkər bura baklava yiyin. Ama ben size bir söz deyim, deyir sizi az danışmaqda. Doktor elə əməliyyat edir ki, gələndə özünüz danışacaqsınız. Əməliyyat gedə-gedə danışırsınız, gülürsünüz, əməliyyatdan çıxıb gəlib burada iştirak eləyə bilərsiniz. Yəni heç nə hiss etmirsiniz, ağrılar da o qədər olmur, göyərtilər və s. Çünki Sona xanımı eləyib görmüşəm, digər bir neçə nəfər əmanət etmişik Rəhman müəllimə, görmüşəm ki, o hallar baş vermir. Yəqin ki, bu son texnologiyalar da olmasıdır. Narınç xanım valideynlər. Ona görə də ürəyiniz bumbuz gedirsiniz. Yox, yox. Mən amma çox ürəklidir Şəfiqə xanım. Çox ürəklidir. Həm münasibətli gördüm, həm yeni aparaturanı gördüm, həm də həkimlə indi aydın məsələdir. Amma Lalə xanım, mən sizə inandırım ki, bu diş həkimləri var ha. Özlərin bizim günümüzə salsalar, özləri qorxudan bilməzdən oynasınlar. Elədir. Yəni diş həkimləri özləri dişdən qorxurlar. Biz bilirik prosedurları. Yəni mənim kimi nə desən eləyir. Mənim kimi köhnə texnologiyalarla bağlı gedib bir həkim belə qazıbzad eləyib ağrı verir və yaxud uşaqlı bizim travmalarımız var da diş həkimlərlə bağlı. Amma indi mən həqiqətən də tamaşaçılara öz mütləq ay aydın xanım, sənan doktor da texnologiya var, iynəni də vurmur, yaxınlaşdırır, ağrı kəsir. O çox önəmlidir. Deşik olmur iynədə. Təşəkkür edirəm ki, belə texnologiyalar. Hətta indi biz Lalə xanım təklif elədik ki, narkozla da edə bilərik. Bizdə diş narkozu da. Mən narkoz istəmirəm. Yəni hüngülvari venadan dərmanlar vurulur, yarı yuxu vəziyyəti pasiyent alır. Yəni aydın xanım mənim onu təklif edir, çünki sinus lift əməliyyatı. Amma çox xahiş edirəm, ikisinin əməliyyatını eyni günə salın. Aydın xanım. Yox, Allah korusun ameliyat, burada yayda. Özür dilerim ama ben otururam, yani iğneyle otururam, ben narkoz vermiyorum. Dur, ben istedim, oturum, bakım, danışa danışa. Ay Senan Hekim, dedim, ona narkoz eləyin. İstemedi, narkoz istemedi. Ay görürsün, bir cür istemir narkoz. Bilirsin niye deyir, Senan Hekim? Niye ki, ben neşe defa olmuyorum. Bilirsin niye müdaxil eləyir, çünkü o bilir ki, ben gelenden sonra açıklamalar vereceğim. Deyəcəyim ki, həkimin o ən gözəl metodlar nədir? O dəqiqə özü də məndən sonra gələcəyəm işə qabağa məni salır. Həkimimiz yetdi, nəzərə alın. Mən də yenə deyirəm, dəyərli ekspertlərimizə əmanət ediriksə, siz də rahatlıqla gələ bilərsiniz. Əziz Şəmkir deyə buradan səslənirəm. 27-si doktor orada olacaq. Növbəti səfərimiz barədə də məlumat verəcək irəliyən günlərdə. 055-210-0143-ə zəng edə və Sənan doktorun qəbuluna yazıla bilərsiniz. Gedin. Aydın xan müəllim kimi 10 il gecikməyin. Heç 10 saat da gecikmək olmaz. Əgər söhbət dişdən gedirsə, valla mən bir dişimi özümə sərvət bilirəm. İndi bilməm kim necə yaxınlaşır. Dişləri qorumaq lazımdır. Aydın xan müəllim, ona əmanətsiniz. Təşəkkür edirəm. Və mən də sizə təşəkkür edirəm, doktor. Bir daha xatırladıram. 27-si, 28-i bizim Şəmkir və Şəki səfərlərimiz olacaq. Bizim deməli ginekologumuz Yeganə xanım Əliyevada 27 aprel Şəmkir Şans Klinikası, 28 aprel Şəki Alfa Meddə olacaq. Əgər ginekoloji problemləri olanlar varsa, evlad sahibi olmaq istəyənlər varsa ki, inanıram ki, hər kəs bunu istəyir. Qucağınız bu gözəl Ramazanda müqəddəs bayramımızda və təbii ki, Novruz da elə müqəddəsdir bizim üçün, müsəlman dünyası üçün. Arzuluyuruq ki, hamınızın qucağı dolu olsun. Amma bunun üçün təbii ki, həkimə getmək də lazım. 27-si Şəmkiri, 28-i Şəki, 075-520-97-97-dən zəng edib gələ bilərsiniz. Röya xanım Musayeva hal-hazırda Almaniyada yenilikləri mənimsəyir. İnşallah gələn kimi də Şəmkirə və Şəkiyə gətirəcək. 27 aprel, 28 apreldə kimin ki iflic, uşaq serebral skalyoz, asikandoz, kifoz kimi balalar problemlərinə əziyyət çəkir. Yaşlı nənə-babalar oturmaq, qalxmaq, əllərin, oynaqların ağrısı problem yaşayırsa hamınız gələ bilərsiniz. 27-si Şəmkir, 28-i Şəkiyə Röya xanımın qəbuluna. Bir də yenə deyirəm, Sənan Xankişiyev məhz 27
ikisi bir tək Şəmkirdə olacaq. Ağız üçənə cərrahiyyəsi ilə bağlı, mürəkkəb dişlərin çəkilməsi ilə bağlı, endirimli implantların əkilməsi ilə bağlı, sümü köçürülməsi ilə bağlı və hər zaman da vurğuluyuram ki, ən çətin mürəkkəb çənə əməliyyatlarını da adam asan edir və əməliyyatla bütün dəyişiminizi, görkəminizi və sağlamlığınızı yenidən bərpa etmiş olur. Sənan Xankişiyevin də Şəmkir qəbuluna 055-210-0143 bir daha xatırladıram. Bu nömrədən zəng edə bilərsiniz. Təşəkkür edirəm diqqət üçün. Deməli, ayaqqabının sahibəsinə zəng etdik. Sözün açığı, mən Aydınxan müəllimlə razılaşmaq istədim. Çünki qismət onunkudur. Amma adam mənə dedi ki, götür özün geyin. Mən bu sözdən sonra dedim ki, zəng edin. Və həmən xanıma buradan izləyirsə, çox təşəkkürümü bildirirəm. Hamız təşəkkür edin. Bəli, hamız. O halal zəhmətinlə qazandığın o çörək, xanım, halalın olsun. Sən ki, belə böyük ürək sahibəsisən. Və özünün icazəsi ilə bu ayaqqabını o xanıma hədiyə edirəm. Atalar əbəs yerə deməyib ki, yeməyənin payını yeyərlər, geyinməyənin payını geyinərlər. Mübarəkdir, can sağlığı ilə geyinəsiniz. İnsanlar öz bəxtlərini əllərindən quş kimi bıraxırlar. Əzət xanım, ayaqqabıdan sonra paltarlar gələ bilərdi. Başqa köməklər gələ bilərdi. Sağ ol, ehtiyacım yox, keçmək. Sonra da, qulaq as, yox, başqa fikrim var. Elə ki, səni geyindirdi, keçindirdi, uşaqda tapılardı. Çünki kasıbı, nə bilim, xəstəni az adam sevir. Sevənlər yaxşı geyinəni sevir, varlı adamı sevir və s. Davranışlarınız, gələcəkdə o bəlkə də qızınız baxır, ona da görkdür. Çünki bizim davranışlarımız xarakterimizi bildirir. Bəlkə də o qız oradan baxır, görür ki, anam bu davranışı sərgilir, heç get. Agil, zəhmət olmasa kameranı mənə tərəf gətir. Mən isə bu milləti, bu xalqı sevirəm. Böyük ürəkli, geniş ürəkli, ad verməyən, amma görüb də istənilmədən yardım edən, istənilən insanın ürəyindən öpürəm. Hüseyin buradadır. Mən heç bayaqdan Hüseyinə toxunmamışam. İndi gələcəkdim, çünki əzat mövzusu uzandı. Düzdür, ad çəkməmişəm, yardım kampaniyası eləyirəm sözü deməmişəm. Lütfən ona kömək edin sözünü ağzıma belə gətirməmişəm, düzdür mü? Bir, təqayüdçü xanım. Çeki də bizə göndərib, göstərə bilirikmi? 400 manat məbləğində Arzunun kartına Hüseyin üçün çərşəmbə payı, sabah üçün hədiyə göndərib. Artıq kartındadır, günü bu dəqiqə istifadə edə bilərsən. Allah mənə vəzir versin. Arzu mənə demişdi ki, mən efirə gələn günləri, Lalə xanım, yuxa yayıb gündəlik pulumu qazana bilmirəm. Və gündəlik 5 manat, 7 gündən 35 manat, 2 həftən 70, 4 həftən də 140 manat pul edir. Baxın, 2-3 ay birdən-birə pulu və bu Hüseynin ruzisidir. Allah min əvəzini versin, Allah ürəklərinə görə versin. Amin. Allah deyir, əvəzini versin. Min-min, mən də Arzunun dediklərini dodaqaltı deyir, birdən eşitməzlər deyə təkrar edirəm. Yenə deyirəm, baxın, rayondan Hüseynə bir ana evladını gətirmişdi müalicəyə, amma Hüseynə pay gətirdi. Bizim insanlar budur, bizim millət budur, geniş ürəkli insanlar, geniş ürəkli millət. O İsmaillıdan torpaq göndərən oğul var idi, istəyir barter eləsin, istəyir. Siz adamdakı ürəyin böyüklüyünə baxın ki, otur maşına, get ora, o ərazini çək, videosunu bizə at. Ki, Lalə xanım göstər, bura turistik yerdir, bura təlabatlı yerdir, burada sotu bahadır. Kimsə birdən desə, istəyirəm Bakı ilə barter, bilmirəm satmaq, bilmirəm nə. Nə istəyirsən elə bundan, Lalə xanım. Mən həqiqətən də dəhşət içindəyəm. Qurban olarım Azərbaycan.
Ayşe qurban olaram belə millətimin o geniş ürəyinə, o böyük ürəyinə, o ürəyə ki istəmədən edirlər, o ürəyə ki edirlər, gizlədirlər. O insanların hamısına mən təşəkkür edirəm. Və mən yeri gəlmişkən buradan tamaşaçıya demək istəyirəm. Mən Arzudan halallığımı aldım. Çünki mən neçə gündür Arzuya deyirdim ki, sənin başına gələnləri danışacam Arzu. O yox eləyirdi, mən deyirdim ki, tamam dayanım, axı o mənə güvənibdir. O mənə güvənməsə bunu mənə danışmazdı. Özü danış deyərsə bir də buna qayıdarım. Amma mən artıq Arzu haqqında gerçəyi danışacam. Arzu buna halallıq verdi, danış dedi Lalə xanım. Və bacarırsansa, bax indi mənə yardım et Lalə xanım. Və mən bunu danışandan sonra mən inanıram ki, o yağış axını ki onsuz da var idi yardımlar, sel kimi gəlirdi də bir gündə neçə dənə torpaq gəldi. Torpaqdan hədiyə mi olar? İnsanlar torpaq hədiyə edirlər. Və bundan sonra sabah ki biz bu barədə danışacağıq veriliş başlayan kimi. Və başlayan kimi birinci cümləm onun gerçəyi olacaq. Və inanıram ki burada hədiyə axını olacaq. Yağış sel, niyə? Çünki ilk gündən bəlkə çoxunuz bunu bilmirdiniz, onu qınıyırdınız. Amma mən gerçəyi bilirdim axı və onu dəstəkləyirdim. Sənə halal olsun Arzu deyirdim. Yaşadığım bu qədər şeyə rağmen bu duruşuna sənə halal olsun Arzu. Axıra qədər yanında olacağım. Bütün yaşananlara rəğmən sən güclü qadınsan. Sən bugün o uşağı belə sıxırsansa sənə halal olsun Arzu. Çünki siz onun yaşadıqları acının miqyasını... Nə zamandan başladığını və onu nələrdən məhrum etdiyini bilmirdiniz. Amma biləcəksiniz artıq. Özü mənə buna icazə verdi. Ona görə də deyəcəm. Əzətə də. Telefon xəttindədimi? O zaman mən onu gözlətmək istəmirəm. Adı? Bir... Hüseyni bugün heç qucağıma almamışam mən. Heç qucağıma almamışam. Hüseyn oyanıb, bildi ki, Lalə xalas. Bax, sən bizim üçün darıxacaqsan sonra. Biz də sənin üçün darıxacaq sonra. Yaxsı mı? Ay, mənim gül balam, şəkər balam, bal balam. Əmziyini götür, zəhmət olmasa. Hə. Sən studiyaya yaraşırsan, Biz sənsiz darıxarıq, Hüseyin sən olmasan əgər. Hə, oh, qoxuya baxın. Və istədim ki, Hüseyinlə o geniş ürəkli adamı salamlayım. Deyim ki, salam Teymur əmi. Dəstək asıldı. Yenidən zəng eləyək. Teyyub əmiymiş, bəlkə də ona görə əsəbləşdi ki, mən Teymur deyiləm, Teyyubam. O nə bilsin ki, Lalə bütün adları? Tərsinə deyir. İstəyirəm Hüseyinlə və dəyərli izləyicilər sizlə birlikdə monitorda Hüseyinə hədiyə edilməsini istənilən torpaq sahəsini nümayiş etdirim. O torpağın sahibi elə Teyyub müəllimdir. Mən indi bir qədər sonra ona alo deyəcəm. Gəlin bir torpaq sahəsini izləyək. Bu Hüseyinə hədiyə elədiyimiz torpaqdır. Qozaq ağacları var, armud ağacı var. Alma ağacı var, bax, hasarın içində olan, yəni adi kənd yerdən çəpəridir, yəni aşağı tərəfləri setqadır. Fındıq ağacı, qoz ağacı, hətta dünən də ağaclar əkmişəm, 3 dənə ağclas əkmişəm, orada qoz əkmişəm. Yəni bunu... Efir xatir üçün yox, nümayəndələr kimsə gəlsə bunu danışaq, sənədləşdirək şeyin adına. Sənədləşdirək Hüseynin adına deyir adam. İnsan nə qədər gözü, könlü geniş birisi olmalıdır ki, bu sözləri deyə bilsin. Amma Hüseyin, Teyyub əmiyə denə ki, day mən Lalə xalasız heç yana getmirəm. Onunla gərək gedəm, oradaca qalam, təmiz hava oda. Yaxşı Hüseyin, onsuz getmərəm denə, mən öyrəşmişəm Lalə xalama.
Hə aşkım, hə balam. Amma zarafat bir yana, mümbit torpaq, bərəkətli torpaq, orada əkmək olar, orada becərmək olar. Bəli, hətta görün, qaz xətti keçir, hər şey var, işığı, suyu. Yəni, bilirsiniz necə? İnsan, biz bu studiyada nələr görmüşük? 2 sot torpaq üçün ölünün arxasınca dalaşan evlatlar görmüşük. Biz 1 sot torpaq üçün düşmən olan bacı-qardaşlar görmüşük. Amma siz insana baxın, tanımadığı birinə, Hüseyin adlı körpəyə, necə dəstək çıxır, 4 sot torpaq hədiyə edir. Valla bu hər kişinin işi deyil. Bu, nər kişinin işidir. Və mən istəyirəm həmən o nər kişini buradan salamlayayım. Hüseyinlə birlikdə. Teyyub əmi, salam. Salam. Sizi xoş eşitdik. Xoş gördük. Nə xoş xəbərlə siz bizə müraciət etmişsiniz. Allah sizdən razı olsun, valla. Allah kömək olsun. Həm müqəddəs Ramazan ayıdır, həm sabah axır çərşəmbədir, həm Novruz gəlir. Bəlkə də Hüseynə bundan sonra da heç kim bu cür hədiyə etməyəcək. Sizin hədiyənizin qiyməti yoxdur, Teyyub müəllim. Allah kömək olsun, o Hüseynə bir işıq olsun inşallah. Mənim də kövladım var, böyük oğlum Hüseyindir. Allah qorusun. Hüseynə Zəhranın hədiyəsi olsun onlara. Ay, çox təşəkkür. Yəni, bunu efir xatirinə demirəm inşallah. Bilirəm. Gələrsiz, baxarsız. Mən indi bilmirəm, arzu nə deyər. Amma Hüseynlə biz bu dəqiqə, ay Allah, Hüseynin rahatlığına baxın. İşıq olsun dedi, işığa baxmağına baxın. Bax, Teyyub müəllim, o dediyiniz o işıq ki, mən də bax bu gözəl gündə Allah Taaladan istəyirəm. İnanıram ki, indi izləyicilər də mənim bu arzuma amin deyəcəklər. Uca yaradan sizin bax bu addımınız qarşılığında, çünki valideynlər həmişə balaları üçün edər. O savab payınız, o işıq ki deyirsiniz, Hüseyinlə Zəhranın yolu daim işıqlı olsun, daim aydın olsun. İnşallah, Allah köməkli olsun, Allah bütün qolları üçün. Uca yaradan onları pənahında saxlasın və bugün siz necə ki ona kömək olursunuz, uca yaradan sizin balalarınıza, sizin özünüzə, ailənizə, xanımınıza, valideynlərinizə yaşayırlarsa, can sağlığı keçiblərsə bu dünyadan rəhmət. Bir sözlə, Allah sizdən razı olsun. Çox sağ olun, çox minnətdarım. Allah sizdən razı olsun, sağ olun, sağ olun. Valla, bəzi məqam var ki, insanın dili, dodağı topuq vurar. Mən həqiqətən deməyə, yəni bu adama nətər təşəkkür edəsən ki, onun ürəyinin müqabili ola. Gör adam nə deyir? Adam deyir ki, adamdakı uzaq görənliyə, adamdakı ürəyə baxın. Deyir ki, axı mən bunu Hüseynə verirəm. Yəni kimsə ola bilər qadındır, uzaq yeri, gəlmək, buranı nəsə, indi düzdür, tikəcəklər, için dolduracaqlar, söz veriblər. Amma deyir, qadın xeylağıdır, uzaq rayon, bəlkə Bakıda isə, bəlkə kimsə lap bir sot, iki sot torpaq üçün buranı dəyişmək istəyər, bağ yeri istəyər özünə. Cənnət məkandır da İsmayıllı. Havaya baxın, turistik zonadır, düz Qaraqaya, 4 sot. Təsəvvür edirsiniz? Yəni, mən bu adama 4 milyon dəfə, Allah sizdən razı olsun deyim. Həqiqətən çox böyük jestdir. Biz burada böyük jestlər görmüşük, böyük məbləğlər göndərən, insanlar qaraciyər dəyişəndə, böyrə köçürməsi edəndə məbləğləri bağlayanlar, bizə necə böyük jestlər edənlər çox görmüşük. Ona görə mən deyirəm ki, getdikcə də əmin oluram ki, bu dünyada, bu yer üzündə ən böyük xalq dediyimiz xalq varsa, bizim xalqdır, bizim insanlardır. Kimsə bu torpağı da dəyişmək istəyərsə, Bakıdakı torpaqla bizim qaynar xəttimizə yığa bilər. Bir gözəl söz vardı, 44 günlük vətən savaşında mən bunu tez-tez deyirdim, əskər salamı verib Azərbaycan əskərinin ünvanına ki, Azərbaycan əskəri bu həyatda sənə hər şey edə bilər. Yardım uzadar, çörəyinin süfrəsində otuzdurar. Yetər ki, sən ona torpaqdan pay ver sözünü demə. O zaman o səni torpağın altına göndərər. Çünki torpaqdan pay olmaz. Torpaqdan pay bax bu formada olunur. Və bu torpaq payı deyil. Valla bu ürək payıdır, bu nimətdir. Bəli, bəli, bəli. Bunun böyüklüyünü misralarla ifadə etmək olmaz və Hüseynin rahatlığına baxın, gözlər açıq, sanki Allaha təşəkkürlər edir.
Uca yaradan bala səni pənahında saxlasın. Gözəl Hüseynim mənim. Valla necə rahatdır, necə uzanıb. Sabah bayram axşamı, axır çərşənbə düşünürəm ki, Hüseynə arzuya bundan böyük hədiyə ola bilməz. Və bilirəm ki, Teyyub müəllim, sabah mən gerçəyi açıqlayanda arzu haqqında bir daha deyəcək ki, halal, halal, halal xoşunuz olsun. Necə ki, indi halal elədi onu bizə. Allah razı olsun. Allah, mən indi bunu necə qucağım? Elə bir ki, oturub, ayaqlara baxın, qatdalanıb, söykənib rahatca. Hə? Nənənin qucağı rahat gəlib ona. Və davam edəcəm, amma Əzətə bayaqdan vermək istədiyim xəbəri verdikdən sonra. Arzu, yenə deyirəm, sabah biz gerçəyi danışacaq. Bu xəbər. Valla, ayaqqabı məsələsi məni necə üzdüsə, Şəfiqə xanım. Mən heç bilmirəm ki, nə edim, necə edim. Çox, çox, çox pəjmürdə oldum, çox dilxor oldum. Hədiyə yeşiyi ayaqqabıdan da geri qalmır, öz aramız. Bunu mən qoymuşdum ki, gözəlim, səliqəli formada təqdim edim və həmən xanıma bir də demək istəyirəm ki, görürsünüzmü, torpaq da hədiyə edirlər, ayaqqabı da hədiyə edirlər. Əsas hədiyəni qəbul edən deyil. Əsas hədiyəni göndərənin ürəyidir. Və bir daha sizə təşəkkür edirəm. Qətiyyən bu sizi pəjmürdə etməsin, qətiyyən bu ürəyinizə xal salmasın və bu yardımları etməyə davam edin. Çünki siz böyük ürəklisiniz. Buyurun. Qədimlərdə də bu var idi, dində də var. Amma indi mən artıq illər keçəndən sonra bunu özüm üçün dəqiqləşdirdim. Siz nə edirsinizsə, o sizə qayıdır. Mütləq. Yaxşılıq da pisliydi. Amma hədiyə, ərmağan, baxın, dediniz ki, 400 manat o adam pul göndərib, düzdürmü? Onun 400 xəstəliyi o dəqiqə məhv oldu, getdi. İçindəki, əgər varsa, 400 günahı məhv olub getdi. Özə yenə deyirəm, başlamamışdım heç bu məsələyə mən. Adam anidən 400 manat, özdə xanım, aslan erkəyə dişisi olar, olmaz. Təqayüdçü xanım. Nənələrimiz nə deyirdi? Deyim, baban ya mən nə isə vermişəm ki, o mənim qabağıma çıxdı. Hansısa bir faciəvi bir vaxtda adam sağ çıxırsa, problem olursa, ya birdən-birə görsə xəstə adamdır, sağ alırsa. Ona görə də, yəni indi hamma onu eləyə bilmir əlbəttə ki, hər kəs öz yorğanına görə ayağını uzadır. Amma görürsünüzmü, o Teyyub məllim elədi, o xanım edir. Yox, məsələ ondadır ki, onu eləməyə ürək lazımdır. Bəli, bəli, bəli. Elələrim var, pulu var, amma eləmir. Adam ona görə, adam eləməz ayaqqabıdan yapışımda, adam ona görə bizə zəng eləyib, deyib ki, ölçüsünü öyrənin, gedibdir mağazıya. Onu tapıbdır, özü işləyir deyə gələ bilməyib, taksiyə qoyub göndəribdir. Adam ürək sərf edibdir. Yəni, əslində, baxın, Lala xan, siz bu verilişə, bu xanımı çıxartmaq, ona kömək etməklə siz də elədiniz. Və sizin də qabağınızı gələdiniz. Biz vasitəçi olduq, mən arzunun yanından heç çəkilmədim. Şəfiqə xanım, əgər saatlarla gəlib burada oturursa, emosiyalarını nümayiş etdirirsə, ya tamaşaçılar oturursa, ya mən otururamsa, yox, bu da hədiyədir, bu da nəyəsə verməkdir. Şəfiqə xanım özü çox adama kömək edir. Şəfiqə xanım, mən nə deyirəm? Deyirəm, yəni bizim burada iştirakımız nəsində bir hədiyə payıdır. Xüsusən də pandemiya dönəmində, lazım bir dönəmlərdə yardımlarını əsləyəm. Amma bu qadına indi, əlbəttə ki, maddi yardım lazımdır. O uşağa daha doğrusu, qadına yox. Qadın yəni özünü keçindirmə. Deyim də sizə, təbii ki, Hüseyn körpədir, yaralı yerdir, Arzunun öz həyatını bilirdim. Bunlar hamısı bir yana. Arzunun namus və tərbiyəsi üçün. Dedim ki, çəkilmərəm və salam. Ən qiymətli, ən dəyərli xanım namuslu, həyat yoldaşına sadiq olan qadındır. İndi keçək bu biri məsələyə. Sabah biz davam etdirəcəyik. Mən o ayaqqabını da, o 400 manatı da yenə deyirəm, 400 min dəfə təşəkkür edirəm. 4 sot torpaq üçün, bilmirəm, valla insan hansı təşəkkür kəlməsini seçsin. Allah sizdən razı olsun, bundan başqa da kəlmə bilmirəm. Buyurun. Sabah çərşənbə, axşamadır, axır çərşənbə. Çalışın, bizi ağlatmayın. Çünki getdi il insan onda ağlayır. Mən anamdan bilirəm. Bizim anamın ailəsində bir nəfər öldü, 7 il kimsə öldü, biz ağladıq. Onu keçirtmədi Noruz bayramı. Onu gördü, axır keçirmədə inşallah elimizə, millətimizə, obamıza ancaq xoş günlər gəlsin. Məncə bizim qəhrəmanımız Hüseyndir.
ve Hüseyin'in o sen aurasında, aurasında Hüseyin'in aurasında hiçbir problem olmaz, rahat olmayın. Ve ben inşallah... bir şey kelime deyim ki, mesela biz danışa, bak bu torpaq sayıları vesaire, iki dene emektaşlarımız deyir ki, mükemmel mesaj gelip. Bravo. Ama size bir söz deyim de, aziz tamaşaçılar, ben o kadar sizinle yaşayıram ki her şeyi, sizin gözünüzün önünde. Herden Aytem bana deyir ki, Lale, iki dene yaxşı mesaj gelip, ama indi sana deyebilmərəm, açıp deyəcəksən, bu dəqiqləşdirək sonra. Bilir ki, dedi durup deyəcəm de, yani mende söz saxlama məsələsi yoxdur. Ona göre tamam, dəqiqləşdirin, hardadır, nədir, necədir. Bundan sonra biz tamaşaçıyla bölüşək, çalışaq, yaxşılıqlar edək. Məsələn, həqiqətən də güzgünün qabağına keçirsən. Gülümsüyürsənsə, oradakı Lale gülümsüyür. Yox. Əzazil dayanacaqsansa orada insanlar da elədir. Kimin üzünə güləcəksiniz, sənə gülə-gülə cavab ver. Kime beli eləyəcəksən, o sənə 250 beli eləyəcək. Ona görə yaxşı etmə. Məsələn, mənim qabama bir yaxşı iş çıxanda deyirəm, ay o sənə qurban olum, anam atam görəsən hansı yaxşılıq eləyib. Və mən istəyirəm ki, sabah mənim evlatlarım da bu sözü desin. Enerji etmir. Ona görə yaxşılıq etməyə davam edək. Və bunu davam etdirmək üçün biz getdik həmən o Saranın evinə. Ki Əzəti də sevindirə bilək. Çünki uşağın adı Sara. Uşaq uşaq evindən götürülüb. Uşağın anası yenicə rəhmətə gedib. Və o qız bir söz dedi, mənə çox toxunubdu o söz. Qız bizim verilişi izləyirmiş. Amma ağlının ucundan da keçməyib ki, mən onu deyirəm. Çünki mən Aytəkindən danışıram. Amma bu Saradır. Və qızın da iki uşağı var dediyim kimi. Və bizdə bir məqam bizim bütün ümidlərimizi öldürdü. Və Əzət, həmən günü hislərin daha doğruydu sənin. Bugün düzdür, diqqətlə baxdın, daha çox oxşatdın və s. Amma o sənin qızın deyil. Ola bilər. Deyil, niyə deyil? Çünki o 91 təvəllidmiş. Adam hər şeyə fikir verib, hər şeyə, oxşarlığa, sar adına, uşaqlığın götürməsi, amma təvəllüdü bilmirmiş. Və bura qədər... Və siz təsəvvür eləyin. Təvəllüdü dəyişmək olar. Günü, ayı da dəyişmək olar. Adı da dəyişmək və olar. Və siz təsəvvür eləyin. O qız bir siz nə dedi? O qız dedi ki, kaş elə mən o qadının qızı olaydım.